Bağda söhbətlərimiz olub və biz danışmışıq və qeyd eləmişik ki, bu 2016-cı ildən sonra o transfer məsələ ki, gündəmə gəlib çıxdı. Mehriban Əliyevanın hakimiyyətə gəlmək məsələsi və bununla bağlı siyasi proses başlayıb. İçəridə hakimiyyət daxilində bir konkret siyasi proses başlayıb. Amma ki, mən tövsiyə edərdim ki, bu sualınıza cavab vermək üçün biz biraz ekskurs eləyək elə 93-dən bu yana. Çünki təqribən həmin o Ramiz Mehdiyev 25 ildir ən azı bu prezident administrasiyasının rəhbəri idi. Və Ramiz Mehdiyev bu vəzifəyə Heydər Əliyev özü təyin eləmişdi. Heydər Əliyev də özünüz bilirsiniz ki, SSR-nin şinelindən həm partnomenklaturanın ən yüksək zirvəsində işləyən bir insan, o yaxşı bilir kadr siyasəti nə deməkdir, hansı insanları hansı vəzifəyə qoymaq olar. Və madam ki Heydər Əliyev ilk gündən gələn onu şöbə müdürü qoyub və ondan sonra onu qoyub birbaşa həmin o mühüm bir vəzifəyə, çünki prezident administrasiyanın rəhbəri ən belə mühüm vəzifələrdən biridir. Yəni ki, konstitusiyaya görə dördüncü vəzifə sayılır Azərbaycanda. Yəni ki, o vaxtı konstitusiyaya görə. İndi konstitusiya biraz dəyişiklik olub, amma o vaxtı dördüncü insan hesab olunur. Amma ki, icra strukturlarında ikinci adam hesab olunur. Yəni ki, prezidentdən sonra imkanlarına görə. Və məhz buna görə Ramiz Mehdiyevi ora unutmaq lazım deyil. Heydər Əliyev təyin edib. Və ona görə bu günləri ona məsəl üçün hansısa deyəcəklər 5-ci kolondur, Rusiya ilə bağlı adamdır, ya da Mossadla bağlı adamdır, ya da CIA ilə bağlı adamdır. İlk növbədə biz fikirləşməliyik ki, onu ora Heydər Əliyev təyin edib. Deməli, Heydər Əliyev onu təyin edibsə, Heydər Əliyev çox yaxşı bilir bu kimdir. Çünki Heydər Əliyev bu adam ömrü boyu Heydər Əliyevin kadro olub. Yəni ki, sıfırdan başlayaraq siz onun background-ına, onun keçmişinə fikir versəniz, biləcəksiniz ki, ilk gündən elə o hakimiyyət, həmin o komsomoldan tutaraq və o mühüm vəzifələr ÇK-ya gəlib çıxmaqla və s. və yaxud olarkən, hamısı Heydər Əliyev Azərbaycan Respublikasının Mərkəzi Komitəsinin birinci katibi işləyən dövrünə təsadüf edir. Məhz buna görə hamı buradan başlamalıdır. Məsəl üçün, Fəzail Ağamalı başlayır 2003-dən bu yana. O, mən indi səmimizsə deyə bilərəm, Sevinç xanım, həqiqətən vaxt sərf eləmişəm, virgülünə qədər, əvvəldən axıra qədər həmin bu, yəni ki, Agitprom-un bir sənədi kimi SSR vaxtında necə vardı, bu Fəzail Ağamalının o həmin o çıxışını oxumuşam. Niyə görə oxumuşam? Çünki həqiqətən anlamaq lazımdır, bu hardan gəlir və bu sifarişi kim etdi və niyə görə, məhz buna görə. Bu tək ki, Fəzail Ağamalının çıxışına bağlı deyil. Ondan sonra başqa çıxışlar da olacaq, amma bu gedir ictimai rəyin formalaşdırmağı və necə bu ictimai rəy formalaşa-formalaşa ondan sonra o biri addımlar da onlar atacaqlar. Məhz buna görə 5-ci kolon məsələsi. Ramiz Mehdiyev ömrü boyu keçmişinə görə Rusiya ilə bağlı bir adam olub. Rusiya ilə bağlı bir adam olub. Heydər Əliyev daha demirəm də. İlham Əliyevə gələndə İlham Əliyev və onun xanımı ömrü boyu Rusiya ilə bağlı insanlar olub. Bu günləri İlham Əliyevin iki oğlu, iki xanım, iki qızı Moskva şəhərində yaşayırlar və Rusiyanın rəsmi vətəndaşlarıdır. İki dənə qızı. Bu iki qızı heç ana dili, bizim dilimizdə danışmırlar. O uşaq danışır. Balaca uşaq hansı ki Bakıdadır. O bunun da bu iki ərdədirlər. Yəni ki uşaqları da, nəticələri də artıq onlar da bu biznesləri də orada, yaşayırlar da orada. Söhbət çıxır da ortalığa. Deməli, Ramiz Mehdi 5-ci kolondur. O birilər də məsəl üçün Ramiz Mehdiyevinə bağlı insanlar 5-ci kolonlardırsa, İlham Əliyev özü kimdir? Mehriban Əliyeva kimdir? Ona görə deməli bu çıxışın zəif yerləridir. Yəni ki görünür ki bu oyun gedir də. Yəni ki, səmimisinizsə, bu 5-ci kolonu bütün insanların adlarına, o bilirsiniz nəyə bənzəyir? Korrupsiyadan danışacaqlar. Ramiz Mehdiyev korrupsioner, Abülfəz Qarayev, o birilər hamısı, bəs İlham Əliyevlə Mehriban Əliyev korrupsioner deyirlər. Onlar o fond Heydər Əliyevin fondu, mülkiyyəti. Ona görə onları görürlər qırağa, yapışıblar bunlar. Niyə görə? Həmin o sualınıza cavabı gəlib çıxıram. Ona görə, çünki bu günləri həmin o transfer məsələsi, Mehriban Əliyevin hakimiyyətə gəlmək məsələsi, həmin o vacib zirvəsinə gəldi çatdı. Yəni ki, o finiş mərhələsidir. Təqribən bir 20-25% qaldı. Ona görə bunlar 2003 oktyabr hadisələrini təkrarlamaq istəmirlər. Bu tüm preventiv addımlar da buna da atılır. Bununla bağlıdır. Və məhz buna görə, çünki bu preventiv addımlar niyə görə bu günləri atılır? Çünki
2003'dən sonra onlar hamı o vaxtı çox pis vəziyyətdə olmuşdu o vaxtı hakimiyyət. Çünki biz canlı şahidik, mən də Cəmil bəy siz də o vaxtı, mən həm Azərbaycanda idim, sonra gəlib çıxmışam Cleveland-də. Və burada olan o gedən söz söhbətlər hamısı bilmirdilər nə baş verəcək. Hələ də dəqiq bilmirdi. Yaxşı ki Putin şəxsən qarışıb bu məsələyə, Putin də qarışıb Heydər Əliyevin xahişi ilə, vaxtı ilə 2-3 il bundan öncə, həmin bu Heydər Əliyevin vəsiyyəti idi və bu məsələ Heydər Əliyev özü tək həll eləməyib, bax bu məsələ. Deməli, Heydər Əliyevin yaxın ətrafı da bu məsələdə iştirak ediblər və onlar biliblər ki, 2003-də qəliz məsələlər gündəmə gəlib çıxsa, bunu belə həll edəcəklər. Və onlar hamı birləşib bu məsələni həll ediblər. Hamı. Heydər Əliyevin köhnə o komandası yoxdur. Heydər Əliyev o binövrəsi qoyan o sistemanın bütün insanları, kadr siyasətinin, siyasətçilər də, hüquq mühafizə orqanlar, kəşfiyyət də, baş kəsənlər də hamısı Rusiya ilə bərabər və bunlar bunu həll elədilər. Amma İlham Əliyev ki, hakimiyyətə gəldi, oturdu. Ondan öncə Heydər Əliyevin vaxtında Mehriban Əliyevin siz çoxmu görmüşdünüz ekranlarda, çıxışlarında, bir yerdə heç bir həmişə Heydər Əliyev məsəl üçün ailə üzvləri ilə bir fon yaradanda, yəni ki, media şəkil çəkdirəndə Mehriban xanım iş görən də olmuşdur. Yanardı qıraq. Gözə görüm, çünki Heydər Əliyevdən it kimi qorxardı. Çünki Heydər Əliyev İlham Əliyev deyil. O vaxtı başqa qanun qayda vardı bunların ailəsində. Pis, yaxşı nəzarətdə qoruyub saxlayırdı. Hətta Cəlal Əliyev hansı ki, heç kimi qulaq asmırdı. Yadınızda da o məşhur Heydər Əliyevin sözü. Kimsə gileylənib Cəlal Əliyevdən o müşavirədə, o götürdü, dedi ki, nə istəyirsə o məni də söyür. O heç məni də qulaq asmır. Yəni ki, o vaxtı da, bu həqiqətdir. Cəlal Əliyev xəsiyyətinə görə hər zaman belə idi. Cəlal Əliyev də ətrafında insanlar da var idi. Yaxın belə Heydər Əliyev getdi, vəzifələr də tapdı onlara, deputat mandatları verdi. Yəni ki, söhbət nədən gedir? Söhbət ondan gedir ki, bu insanlar Heydər Əliyevlə bərabər hakimiyyətə gəlmişdilər. Amma birdən-birə 2004 oldu, 2005 oldu və 2004-5'də gördünüz ki, hakimiyyət bu Paşayevlar yavaş-yavaş başladılar gündəmə gəlib çıxmağa və mühüm vəzifələr də başladılar tutmağa, həmin kadr islahatlarda və həmin o insanlar ki, hansı ki, Heydər Əliyevlə 93-dən 2003-ə qədər gəliblər, gördülər ki, bala-bala başlayırlar onları sıxışdırmağa. Sıxışdırmağa. Və onu Heydər İlham Əliyevin ən birinci kadr təyinatlardan biri kimidir? Eldar Mahmudov 2004-də götürdü, qoydu Milli Təhlükəsizlik Nazirliyi. Eldar Mahmudov hansı ki, OBX-si işçisi olub. Ömrü boyu. Mən Eldar Mahmudov Kirov polisdən tanıyıram, hələ leytinant olub. O vaxtdan şəxsən tanıyıram bu adam. Bu ömrü boyu OBX-si adam idi. Ona görə söhbət nədən gedir? Amma həmin o Eldar Mahmudov, hərdəmin Eldar Mahmudov, həmin bu, onun da ən sevimli işi nə idi? Hamısını yazırdı. Hamısını yazırdı. Hətta İlham Əliyevlə özünü də, Mehriban Əliyevin özünü də. Bütün Azərbaycanı yazırdı. Və bununla yazmaqla yanaşı, bir də gördünüz 2005-də həmin adamları ki, Cəlal Əliyevlə bağlı. Rəmiz bəy, özür istəyirəm, səsdə biraz problem var. Yəni, mən əslində istərdim sizin indiyədə dediklərinizi Cəmil bəy reaksiya versin. Yəni, Cəmil bəy... Tutarmadım, çünki mən istədim, siz mənə soruşdunuz ki, nə baş verir, mən üzr istəyirəm, 1-2 dəqiqə qutaracağım, Cəmil bəyində davam edəcək. Çünki, deməli, o vaxtı həbslər başladı. Siz yadınızda kəmin o 2005-də həbslər olunub, yəni ki, Əli İnsanov həbs olunub, Fərxad Əliyev həbs olunub, Akif Muradverdiyev həbs olunub və orada yazı var idi. O yazını da gəlib qoyublar həmin o Mehriban Əliyevlə İlham Əliyevin stolunun üstünə. Və ondan sonra həmin o bağda onlar söhbət aparıblar. Həmin ondan sonra həbslər başlanıb. Nəyə gətirirəm? Həmin o narazı o Heydər Əliyevin o şinelindən çıxmış onun komandansa başladılar sıxışdırmağa. O vaxtı. Cəlal Əliyev Elmar Hüseynovu öldürüblər həmin o ildə, mart ayın ilki o zaman, yəni ki, oktyabrda bunları həbs ediblər. Ondan öncə Elmar Hüseynovu qətlə yetirilib. Hamı bilir ki, Azərbaycanda bu qətl Cəlal Əliyev sifarişindən gəlib çıxdı orada. Yəni ki, söhbət nədən gəlir? Ondan sonra Cəlal Əliyev həmin o qətldən sonra ev dustağı olub. Evdən bir yerə çıxmadı. Ondan sonra Sevil Əliyevə Azərbaycana gəlib getməyib. Çünki Cəlal Əliyev ilə Sevil Əliyev ilə bir idi. Ailə üzvlərini həbs edə bilməzdilər. Həbs edə biri var ki, Ramiz Mehdiyev, biri var ki, Fərxad Əliyev, Əli İnsanov, onları qurban vermək olar. Biri var ki, Ramiz, hamısını, kimi istəyirsən. Amma ailə üzvlərini bunu dəysəz, onda bu üsyan olacaq Azərbaycanda. Ona görə onlar Cəlal Əliyev oldu. Ev dustağı, Sevil Əliyev isə getdi Londonda, oradan da Bakıya gəlib getmir. Bir-iki dəfə gəldi həmin o qəbristanlıqla bağlı məsələlər. Daha Azərbaycana gəlib getmir. Sıxışdırmağa başladılar. Və bunların ətrafında
birleşen adamlar yoxdur. Həmin o əl insana, Fərxad Əliyev, o bayaqlar ki, böyükləri də, xırdaları da, hamısını, atlarını da sadalamaq istəmirəm. Bunlar başladılar sıxışdırma. Amma 2005 hara, bugünləri artıq 2020-ci ildir. Və proseslər gəldi, çıxdı 2016-cı ilə. 2016-cı ildən sonra həmin o rəsmən bu proses açıq elan olundu. Referendum, birinci vitse prezident, seçkilər, səliqəli saxta müxalifət və bugünləri bu mərhələ gəldi, çıxdı finişə. Yəni ki, həmin o zirvəyə gəldi, çıxdı. Və buna görə bugünləri artıq bunu məntiqi bildirən nəticəyə gətirib çıxartmaq üçün kimisə qurbanlıq lazımdır. Bir qoç, bir qoyun, bir keçi birdən qurbanlıq lazımdır. Onu da əlbəttə ki, biri iri buynuzlu bir adam olmalıdır. Əbülfəz Qarayev iri buynuzlu deyil. O baxımdan, niyə görə? Mədəd Quliyev bunu bacarmadı. Onun yerinə ona görə gətirdilər Əli Nağıyev. Əli Nağıyev də leytinant paqonlarından, iki qardaşdılar, əkiz qardaşlarıdır. İbrinci gündən KKB-də işləyiblər. Biri Vəlidir, aeroportda rəis olub KKB-nin. Əli də vaxtı Nərimanov da hələ işləyirdi KKB-nin rəisi. Nəyə deyətirəm? Əli Nağıyev Eldar Mahmudov deyil. O, bu məsələni, deməli, ilk növbədə Eldar Mahmudovun torbasını tikdirəcək. Çünki bu günləri onun ətrafında o həbs məsələsi gedir. Elə belə elə bilirsiniz, Cavanşir, o Hacıyev yoxdur, bankir, beynəlxalq bank, onun xanımı da hansısa Londonda. Bunlar axı Eldar Mahmudovla qudadılar da. Uşaqları bir-bir əratdılar. Yəni ki, Eldarın oğlu şeyin qızını alıb. O mənada söhbət nədən gedir? Bunu Mədəd Quliyev bacarmadı. Bunu bacarmadı. İndi Əli Nağıyev bunun öhdəsinə gəlməlidir. O gəlməsə onu da işdən azad eləyəcəklər. Amma onları tandem kimi göndəriblər baş prokurorla. Həmin o baş prokuror Əli Nağıyevin müdiri olub prokurorluqda. Ona görə mən sözümün canı nədir? Bunlar hamısı Vilayət Eyvazovun biri tərəfdən də. Niyə görə bu polis rejimi, bu həbslər, bütün bu məsələlər görürsünüz necə kəskinləşib? Yəni ki, cəbhəçilərin də üstünə, Milli Şuranın da üstünə, hamısının üstünə bu gedildi. Tofiq Yağqulov da bu günləri, bayaqları ailə üzvlərindən danışmışam. 2 aylıq yenə də həbs qatı imkanı, yenə qaldı zindanda. Məhz buna görə hamı kim bugünləri bu məsələdə maneçilik törəcəyi onun qabağını almaq lazım. Ona görə Ramiz Mehdiyev, belə yekunlaşaraq demək istəyirəm, bugünləri həmin o seçilib iri buynuzlu bir qurbanlıq bir qoyunu kimi. Ondan sonra o birilər de bugünlər bu bir günə baş verməyəcək. Bu bir günə baş verməyəcək, bu proses gedəcək və bu gündəmi dəyişdirmək üçün edirlər ki, sabahları, məsəl üçün, bizim başımız qarışıq bu məsələyə, bu şov olacaq. Bu şov bir günün şovusu olmayacaq. Bir ay, iki ay olacaq. Çünki ortalıqda pandemiya, bütün o problemlər, karantin də, pandemiya onlar üçün bu istifadə eləyəcəklər. Çünki cəmaat çölə çıxa bilməsin, etirazlarını bildirə bilməsin. Yəni ki, mən suala və üzr istəyirəm ki, biraz çox danışdım, amma çox geniş. Təşəkkür edirəm sizə Ramiz bəy. Sadəcə olaraq bir neçə mən əlavə etmək istərdim. İt kimi qorxurub, hər halda təhqir kimi səslənir. Onu düşünürəm ki, demək istəmirdiniz. Amma eyni zamanda Elmar Hüseynovun Cəlal Əliyev tərəfindən öldürülməsi bu bir versiyadır və digər bu cür versiyalar da var. Amma ortada bir araşdırma yoxdur ki, biz onun nəticəsinə söykənərək nə isə qəti surətdə söyləyə bilək. Amma Cəmil bəy, sizin bu deyilənlərə münasibətiniz, hakimiyyət 2003-cünü ilin ssenarisinin təkrar olunmasını istəmir, hakimiyyətin ötürülməsinin baş ağrısı baş verməsini istəyir. Valla, əslində düzün deyim ki, hakimiyyətin nə istədiyi mənə elə gəlir bu günləri heç özünə də aydın deyil. Və Ramiz Mehdiyevin bu günləri hədəfə gəlməsi bu yeni məsələ deyil. Bu proses mənə elə gəlir ki, biz sizlə müzakirə eləmişdik parlament seçkiləri ərəfəsində. Əlbəttə, hakim ailə bu ayın, fevralın 9-unda olan seçkilərdə qarşılarına qoyduğu ən mühüm məqsədlərdən biri hakimiyyəti regional dayaqlardan ailə dayaqları üzərinə keçirmək idi. Və bütün ideoloji istiqamətdə, bütün səfərbərlik də hamısı bu istiqamətdə olmuşdu. Amma bu iş yarımçılıq qaldı. Yəni, bu iş başa çatdırılmadı və əslində bu günləri, yəni hakimiyyət belə hesab edir, hakim ailə belə hesab edir, onların artıq regional dayaqlara ehtiyacları yoxdur və bu regional dayaqların davamlı həm ideoloqu, həm koordinatoru, həm də icraçısı Ramiz Mehdiyev olubdur. Və bilirsiniz ki, Ramiz Mehdiyev hətta Sovet dövründə
bu regional məsələyə görə vurulubdu və onu səhv eləmirəmsə 88-ci ilin plenumunda payızda keçirilən plenum idi, səhv eləmirəmsə o zaman onu ittiham edəndə ki, Heydər Əliyevin burada əsas adamı siz olmuşsunuz, ya sən olmuşsan, o bundan imtina edirdi və sübut eləməyə çalışırdı ki, o heç vaxt Heydər Əliyevin adamı olmayıbdı. Onu Komsomola Həsən Həsənov, partiya işinə isə Teymur Süleymanoviç, yəni Teymur Əliyev gətiribdi. Və o zaman bu ondan imtina edirdi, amma o imtiniyə baxmayaraq Ramiz Mehdiyev Azərbaycanda yerliçiliyin, regionçuluğun əsas dayaqlarından, əsas ideoloqlarından biridir. Məsələn, parlament niyə bugünə salındı? Çünki Ramiz Mehdiyev üçün iqtidar regional zəminə söykəndiyi kimi onların düşündüyü müxalifət də region zəminində olmalıydı. Məsələn, onlar o müxalifət adı ilə parlamentə saldıqlarına diqqət yetirin. Yəni, bütövlükdə o hakimiyyətin bütün perspektivini, gələcəyini də regional zəmində görürdü. Bu ölkədə, bu respublikada Ramiz Mehdiyevə qarşı dayananlardan biri mən olmuşam. Mən Ramiz Mehdiyevi indi tənqid eləmirəm. O vəzifədə olanda tənqid eləmişəm. Ramiz Mehdiyev çox evləri yıxıb, Sevinç xanım. Çox ailələri ağlar qoyubdu və bugün haqqında o 5-ci kolon söhbəti gedir. O 5-ci kolon terminində ictimai devriyə Ramiz Mehdiyev gətiribdi. 2014-cü ildə onun məşhur məqaləsi ki var idi, həmin məqalədə o, ölkənin real, gerçək müxalifətin Birləşmiş Ştatların Azərbaycanda 5-ci kolonu adlandırırdı və bunu nəzəri cəhətdən əsaslandırırdı. Yəni, hakimiyyət bilavasitə o Ramiz Mehdiyevin nəzəri müddaları əsasında uzun müddət fəaliyyət göstərilibdir. Və bu günlərin nəyin üstündə Ramiz Mehdiyev vurulur? Əvvəla siz deyirsiniz ki, Fəzail Ağamalı hakimiyyətin şinelindən çıxıb. Mənə elə gəlir ki, Fəzail Ağamalı hələ indi də hakimiyyətin şinelindədir və o şineldən çıxmayıb heç. Elə o şineldə, o mundirdə hərəkət edir və bir kəlmə də demək istəyirəm ki, bu Azərbaycanda biraz indi mütaliyə zəiflədiyi üçün çoxları bu şinel ifadəsi mundir formasında təsəvvür edir. Halbuki söhbət o Gogolun şinel hekayəsindən gedirdi. Yəni o Rus ədəbiyyatı üçün o hekayənin deməli əhəmiyyətindən gedirdi və təəssüflər olsun ki, bir sıra Ramiz Mehdiyevin ətrafında olan Azərbaycan yazıçıları belə, tanınmış yazıçıları belə biz Heydər Əliyevin şinelindən çıxmışıq deyə iftixar hissi keçirdirdilər. Halbuki Heydər Əliyevdə o şinelin ədəbi, bədii, ideya mənası yoxdur. Heydər Əliyev üçün o şinel mundirdir və o mundirdən çıxanlardan biri də Ramiz Mehdiyev idi. Və Ramiz Mehdiyev dediyim kimi yerliçiliyinə past oludu. Ramiz Mehdiyev deməli bütün o icra strukturlarının öz əlində cəmlənmişdi və bu günləri diqqət yetirin. Məsələn, mən sizə örnək verim. Götürün rayon icra hakimiyyəti başçıların, rayon demək polis idarəsinin başçıların, rayon prokurorların götürün və rayonlarda hakimləri götürün. Mənim vaxtı ilə parlamentdə çıxışım olub ki, elə rayonlar var ki, 4 vəzifənin 4-ünü də tutan adamlar ya eyni rayonlardandı və bəzən olurdu ki, eyni kətdən, eyni sovetlikdən olurdu. Bu Ramiz Mehdiyevin dırnaqarası xidmətlərindən biri idi və o hakimiyyətin regional dayaqlar üzərində oturuşması uzun müddət bu regional hakimiyyət sülaləsinin davam etməsi bilavasitə Ramiz Mehdiyevin xidmətləri idi. Biz bəzən
bunların addımlarından çox böyük mənalar çıxartmağa çalışırıq və buna belə bir ideoloji yön vermək istəyirik ki, bu filan şey belə olsaydı, filan şey belə olacaqdı. Bunlar Ramiz Mehdiyevi çox sadə şeylər üzərində vura bilərlər. Məsələn, hakimiyyətdən gedən keçmiş rəhbər işçilərin haqqında, hamısının haqqında bu tipli yazılar çıxıb. Məsələn, keçmiş vergi nazirliyi haqqında çıxıb, keçmiş, məsələn, nəqliyyat naziri haqqında çıxıb, o biri nazirlər haqqında çıxıbdır. Burada çox sadə bu Əliyevlərin idarəçiliyində pul əsas idarəçilik mexanizmidir. İki səbəbə görə. Bir səbəbə görə budur ki, bunlar dövləti özəlləşdirdikləri üçün belə fikirləşirlər ki, bu dövlətdə kim nə əldə edibsə, kim nə çırpışdırıbsa, bunların hesabını əldə edibdir və bu, bunlara məxsus olan dədə malıdır. İkinci əllərdə olan pullara təhlükə kimi yanaşırlar. Yadızda da vaxtı ilə Əli Həsənov o dəyərləndirir deyə, mən ailəmin biznes fəaliyyəti ilə fəxr eləyirəm, o biznesi biz alnımızın təri ilə qazanmışıq. İndi o biznesi verə-verə də Əli Həsənov tər tökür. Amma o alın təri deyil, o zəhmət təri deyil, ən azından xəcalət təridir ki, dövlətin yüksək vəzifəsini tuta-tuta, deməli, dövlətin önəmli sahələri, mülkiyyətini ələ keçirtmişlər. Amma Ramiz Mehdiyevi bunların heç birisi ilə müqayisə etmək olmaz. Ramiz Mehdiyev konkret olaraq adamların mülkiyyətini əldən alıbdır, əlindən alıbdır. Ramiz Mehdiyev konkret olaraq prezident aparatında şəbəkələşmiş rüşvətin əsas dayaqlarından biri olubdur və icra başçılarının idarə olunması. O ayrı-ayrı adamlar ki, vardı, banda dilə salınırdı, o mülkiyyətlərindən ki, imtina etdirilirdi. Həmin o imtina edilən mülkiyyət bugün hardadır? O mülkiyyətin böyük bir hissəsi hakim ailənin adına da dolubdur, sənədləşdirilir. Digər bir hissəsi də Ramiz Mehdiyevin və digərlərinin adına sənədləşdirilir. Ramiz Mehdiyevi, Fəzailin yer gəlmişkən, Fəzail Ağamalının məqaləsində bir dənə düz söz var. O düz söz də ondan ibarətdir ki, İlham Əliyev dövləti demontaj edir. Yəni demontaj nədir? Dağıtmaqdır, sökməkdir. Yerlə yeksən eləməkdir və o doğrudan da İlham Əliyev dövləti demontaj edir. Ola bilsin ki, Ramiz Mehdiyevin əlində bəlli həcmdə kifayət qədər böyük pul və böyük mülkiyyət var. Bu, onun üzərinə bu formada hay salırlar. Bu günləri parlamentdə yeri gəlmişkən deyim ki, görürsüz kimlər danışır. Səyavuş Novruzov danışır və Nizad danışır. Qudrət Həsənquliyev. Ramiz Mehdiyevin ən, necə deyərlər, dırnaq arası böyük kadrlarından biri Zahid Oruçdur. Zahid Oruç kimi, savaddan yarımçılıq qalmış, dünya işlərindən başı çıxmayan bir adamı bu dövlətin strateji araşdırmalar mərkəzinə gətirib rəhbər qoyan Ramiz Mehdiyevdir və Ramiz Mehdiyevin ünvanına parlamentdə bir fikir səsləndirmək olmurdu. O, özünü o dəqiqə atırdı Zahid Oruç ortalığa ki, Ramiz Mehdiyevin əsas müdafiəçiləri rolunda çıxış edirdi. Ramiz Mehdiyev 5-ci kolondur mu? Əlbəttə 5-ci kolondur. Rusiyanın Azərbaycanda... Mən istəyirəm ki, biz bu məsələyə qayıdaq, Cəmil bəy, onun oradan da 5-ci kolon olub-olmamasına. Təşəkkür edirəm sizə. Cəmil bəy, amma siz dediniz ki, yəni bu barədə başqa məmurlar haqqında da yazılar olubdur. Amma mən kiçik bir monitoring apardım və gördüm ki, əslində Fəzail Ağamalının
Ramiz Mehdiyev haqqında olan yazısını demək olar ki, əksər yandaş media tirajlayıb. İstəyir APO informasiya agentliyi olsun, Real TV, Xırda Xuruş saytlar və s. Bu özü bir göstəricidir. Yəni, Fəzailə Xamalı elə bir mövqe sahibi deyildir ki, bir məqalə yazsın və bu cür tirajlansın. Ona görə ola bilsin ki, daha dərin proseslər getməkdədir. Mən ona görə... Bu sualı vermək istərdim. Ramiz bəy, eyni zamanda bundan bir neçə gün əvvəl Ədalət Haqq Partiyasının sədri Əli İnsanov maraqlı bəyanatlar verdi. O cümlədən Ramiz Mehdiyev haqqında da. Siz nələri müşahidə etməkdəsiniz? Yəni, onun, belə deyək ki, Ramiz Mehdiyev və digər heydərçilər, məsələn, Heydər Əliyevin ailəsi, digər üzvlərlə bağlı çox istikfa et qədər bəyanatları oldu. Doğrudansa da nələrsə baş verməkdədir mi ki, artıq yeni komandanı narahat edir? Təşəkkür edirəm bu suala görə. Çünki bu həqiqətən... Bəlkə özür istəyirəm, Ramiz bəy, bəlkə Cəmil bəy qısa bir reaksiya versin, daha sonra siz... Ben, Ramiz bəy desin, Ramiz bəy desin, sonra mən dönərəm. Buyurun, Ramiz bəy, buyurun. Cəmil bəy bizim aksaqqalımızdır, buyurun Cəmil. Lütfən, buyurun, siz fikrinizi deyin, sonra mən deyərəm. Yaxşı. Deməli, çox vacib sualdır, çünki bundan öncə artıq mən bir neçə dəfə bu barədə danışırdım. Və fikir verdim ki, məndən başqa bu barədə danışan olmayıb. Son dəfə bu 4 gün qiyamla bağlı məsələ gündəmdə olanda müxtəlif kanallarda, sizin kanalınızda da Sevinç xanım bu barədə danışdım. Çünki bu həqiqətən 1993-cü ildə 4 gün qiyamı olanda və bu prosesdə Heydər Əliyev, məsəl üçün Heydər Əliyevin ətrafında mühüm rol oynayan şəxslər kimlər idi və bu günləri bu insanlar hardadır? Məsəl üçün, bu günlər 2020-ci ildə və bunların keçmişi necə olub? Həmin o insanlar 2003-cü ildən sonra zərbə altında gəlib düşdülər. Onun biri də Əli İnsanov. Onun başqalarını da artıq qeyd eləmirəm də. Çünki Əli İnsanov onların içərisində ən belə xarizmatik və tanınmış bir sima idi. Çünki həqiqətən Əli İnsanov Cəlal Əliyevə ən yaxın adamlardan biri idi. Ramiz Mehdiyevlə çox yaxın olub və Heydər Əliyevə çox yaxın olub. Çünki Əli İnsanovun imkanları çox geniş idi, pulu da çox idi və onun pulu vasitəsi ilə o zaman 2 nəfər Heydər Əliyevin maliyyə məsələlərə baxırdı. Biri Rəsul Quliyev, o biri də Əli İnsanov. Məhz buna görə əlbəttə ki, belə insanlar 2003-dən sonra bunlar əlbəttə ki, razılaşma bilməzdilər ki, belə vəziyyət ki, bu necə olan şeydir ki, artıq bizə ehtiyac yoxdur, çünki Heydər Əliyev yoxdur, Cəlal Əliyev ev dustağı olur və biz də qalırıq kənarda. Və gündəmə gəlib çıxır Mehriban Əliyeva və onun ailəsi və onların ətrafında olan onların klanı. Çünki bu biznes məsələsidir, böyük pullar məsələsidir, hakimiyyət məsələsi təki deyil. Çünki hakimiyyətdə İlham Əliyev elə qalmışdır da İlham Əliyev. Amma içəridə İlham Əliyev orada otura-otura bu pullar necə işləyəcək, biznes fəaliyyəti necə göstəriləcək? Və bu əlbəttə ki, içəridə bu proseslər başladı. Proseslər başladı, bayaqları sizə necə dedim ki, həmin həbslər də başlandı, çox adamlar heç uzaqlaşdırılıb və s. və ilaxı. Bu günləri o bəyanatı siz yaxşı ki qeyd elədiniz. Ondan öncə, ilk öncə Əli İnsanov türmədən çıxanda, ən birinci müsahibə ki ondan soruşmuşdular da, deyirlər ki, siz müxalifətə qoşulacaqsınız. O dedi ki, hələ bəlli deyil kim kimə qoşulacaq. O birinci mesajı bu idi. Ondan sonra bütün müsahibələri mən monitoring edirəm. Bu mənim işimdir. Tək onun müsahibələri yox. Amma son müsahibəsi artıq açıq idi. Mən sizin studiyanızda ondan öncə dedim ki, artıq onun ətrafında kimlər birləşir? Həmin o insanlar ki, hansı ki, Heydər Əliyevə köməkli göstəriblər, istəyir ideoloji baxımdan ya özləri sağ qalanlar, ya da onların uşaqları gəlib çıxırlar ora. Və siz görürsünüz ki, bu günlə, o vaxtı da ad da çəkmişəm. Qudrət Quliyevin, düzdürmü? Dedim ki, keçmiş xarici əlaqələr olan nazirliyi. Və bu günləri, bu dünənləri xəbər çıxdı, Əli İnsanovun rəsmən mavini elanı. Mən bu söhbəti bir həftə bundan öncə açdım. Düzdür mü? Azərbaycanda bir adam danışmırdı. Bu adam ömrü böyük 25 ildir gündəmdə yox idi. Nə olub? Birdən-birə o gəldi çıxdı. Sabahları Akif Murad Verdiyev də gəlib çıxsa orsa. Sabahları başqaları da gəlib çıxsa ora. Hansı ki, 2003-dən biz sifətlərini görməmişik. Təəccüblənməyin. Çünki bu günləri bu proses, həmin o transfer məsələsi finişə gəlib çıxır. Və məhz buna görə bu proses, bilirsiniz, məntiqlidir, normaldir.
Mənim məsəl üçün bu yanaşmam belə kəskin niyə görədir? Çünki biri var ki, onlar hakimiyyət daxili içəridə onların arasında dava gedir. Qoy dalaşsınlar. Biz də baxaq. Amma ki, biri var ki, müxalifət adı ilə. Bunlar istəyirlər ki, həmin o Heydər Əliyev necə? Naxçıvan da məclisin sədri olanda kimdən istifadə elədi? Orada olan Xalq Cəbhəsinin özəyindən, Məmməd Əmin Rəsulzadənin adından, üç rəngli bayırlaqla. Bu onun dəyərləri deyildi axı. Amma o dəyərlərdən istifadə edərək və o vaxtı hakimiyyətə bu yolla gəldi. Hakimiyyətə gələndən sonra bu dəyərlər birdən-birə onun dəyərləri olmadı. Onun ətrafında o cəhdəçilər, Fərəc Quliyev, Fazıl Ağamalı özü, o da orada idi. Fazıl Qəzənfəroğlu və onlar Milli Məclisdə oturanda bunlar birdən belə nə oldu? Məmməd Əmir Rəsulzadənin dəyərləri artıq sizin dəyərləriniz olmadı. Deməli o dəyərlər o vaxtı, deməli konyuktur baxımından, deməli gündəmdə idi, vacib idi. Heydər Əliyev də ondan istifadə elədi, bunlar da istifadə edir. İndi mən paralel yaparam. Bu günləri ikinci Heydər Əliyev gündəmə gəlib çıxır. Həmin haqq ədalət. İndi kim fikir vermədir? Haqq Heydər Əliyev partiyası. Bəlkə gördünüz birazdan bu vəziyyət belə getdi ki, deyəcəklər ki, elə ona görə bu abrivaturanı seçiblər. Sual verməmidir özünüzə. Mən isə bu sualı verirəm. Sabahları belə olanda sonra deməyin ki, deməmişəm. Amma söhbət nədən gəlir? Bu xırda məsələdir. Haqq orada onların orada cəmləşən insanların ətrafında nə haqq var onların keçmişində, nə də ədalət var. Baxın görün də insanların keçmişində. Hər zaman soruşursunuz, hansı meyarlar? Meyar 4.93-dür. Bu insanlar hamı, baxın görün, nə insandır. Heydər Əliyev tərifləyib o müsahibədə. Heydər Əliyev necə? Cəlal Əliyev tərifləyib. Sevil Əliyevanı tərifləyib. Bu üç nəfər adam. Ramiz Mehdiyevə də belə çox isti-isti bir də mesaj da göndərdi. Yəni ki, bu gündəmdədir. Siz bunu gördünüz. Özü kimin kanalında? Xural TV-də. Xural TV-də kimdir? Və orada olan jurnalist neylə məşğuldur? Sonuncu müsahibəni, o Fərman Dəmirkolunu, Türkiyədə olan müsahibəni yadınıza salın. Mən bilən o da bəsdir də. Söhbət nədən gedir? Bu proses gedir. Çox dostlarımız, bizim dostlarımız bəziləri deyirlər ki, gəlin bu Ramiz bəy, kimi... Ramiz bəy, siz çox ad çəkirsiniz, amma mən istəyirəm ki, bizim izləyicilərimizə sizin fikriniz aydın olsun. Yəni ona görə mən bu sualı verirəm. Yəni sizin dediyiniz bu proses nədir? Heydər Əliyevi istəyənlərin birləşməsi mi? İlham Əliyevə qarşı mı, yoxsa ki Paşayevlər klanına mı qarşı? Yəni əgər siz hesab edirsiniz ki, bu proses gedirsə, bu prosesi necə xarakterizə edərdiniz? Mən elə o bir-iki cümlə ilə belə yekunlaşdırmaq istəyirdim. Elə o mən hər zaman təhlilçiyəm, işim budur. Mən bunu xırdalamalıyam ki, incəliklə ki, bilsinlər ki, hardan başladı və niyə görə bu günləri bu belə baş verir. Çünki bu günləri Heydər Əliyevindən bir yerdə 1993-də hakimiyyətə gələnlər əksəriyyəti, onun biri də əli insandır. Onun biri də əli insandır. Bu günləri qaldılar qıraqda. Və onlar bu günləri heç cür barışmaq istəmirlər ki, Mehriban Əliyeva və onun ətrafında olan onların klanı hakimiyyətə gələcək. Və onlar müqavimət göstərəcəklər. Əli insanı rəsmən seçilib bir siyasətçi kimi. Bir siyasətçi kimi. Bir dənə də partiya yaradı. Heydər Əliyev də o vaxtı siyasətçi kimi seçilib. Onun ətrafında da yap yaradıblar. 91-lər də yığışıblar. O 91-lərin aqibəti bir maraqlandınız. Neçə faizi qaldı bu günləri bu həmin o Mehriban Əliyevanın ətrafında, İlham Əliyevin ətrafında? Baxın görün də, onun biri də Eldar Sabiroğlu, Rüfət Səfərovun atası. Ya, daha birileri daha demirəm də, o rəhmətli, o nə demişdi, deyir, quldurlar, simasızlar partiyası. Yəni ki, bunlar insanlar, sağ qalanlar da, sağ qalmayanlar da o vaxtı hamısı uzaqlaşıb. Və ona görə, bunlar bir dənə siyasi təşkilat yaratmalıdırlar. Adətən hakimiyyətə gəlmək üçün nə edirlər? Bir dənə xarizmatik lider seçirlər, onun ətrafında partiya yaradırlar və ora pul buraxırlar. Bu günləri bu üç məsələni seçiblər Əli insanımın sifətində. Seçsinlər, özləri bilərlər. Amma bunun müxalifətə nə aidiyyəti var? Bunun Məmməd Əmir Rəsulzadəyə nə aidiyyəti var? Bizim dəyərlərimizə nə aidiyyəti var? Ona görə mən deyirəm ki, qoy olsun, amma ki, müxalifət deyən insanlar dəyərlər ətrafında birləşərlər. Biri Komünist Partiyasının dəyərlərini ətrafında birləşir. Məsəl üçün, Qərbdə biz görürük də, biri solçular var, biri sağçılar var, biri məhsəkçilər. Rəmiz bəy, etiraz etmişsiniz. Bu günləri Mehriban Əliyevanın bu transfer məsələsinə qəbul etməyən Heydər Əliyevin hakimiyyətinin içərisində, Heydər Əliyev hakimiyyəti gətirməyində bilavasitə iştirak edərlər, birbaşa müqavimət göstərirlər. Və bu günləri onlar Əli İnsanovun ətrafında birləşirlər.
Təşəkkür edirəm Sir Ramiz bəy. Cəmil bəy, yəni faktiki maraqlı bir versiyadır Ramiz bəyin səsləndirdiyi. Paşayevlərdən incik düşən və köhnə klanın yenidən qüdrətlənmək və bu dəfə yeni simalarla gəlmək, yeni tire köhnə simalarla gəlmək. Yəni sizcə bu izah edə bilərmi nəyə görə Ramiz Mehdiyevi 5-ci kolon adlandırırlar? Ramiz Mehdiyevin 5-ci kolon adlandırılması bilavasitə ailə daxili məsələlərlə bağlıdır. Mən dəfələrlə sizə müsahibələrimdə demişəm ki, Azərbaycanda bir dənə klan var, o da Əliyevlər klanıdır. Yer gəlmişkən Milli Şura olaraq, Milli Şura olaraq bizim üçün hakimiyyətdə istəyir İlham Əliyev olsun, istəyir Mehriban Əliyev olsun. Bizim belə bir seçimimiz yoxdur, o getsin, bu gəlsin. Biz belə hesab edirik ki, bir damın altında iki siyasət ola bilməz və əgər bu hakimiyyət kriminal hakimiyyətdirsə, korrupsioner hakimiyyətdirsə, kleptokratik hakimiyyətdirsə, tribalist hakimiyyətdirsə, burada ailənin payı eynidir. Burada biz bölə bilmərik ki, bunun filan faizi İlham Əliyevin üzərinə düşür, filan faizi Mehriban Əliyevin üzərinə düşür. Məsələn, İlham gedib Mehriban gələcəksə nə dəyişəcək? Bələ həmin siyasətdir, həmin ailədir, həmin korrupsiya mühitidir, eyni ilə davam edəcək və bizim yanaşmamız ondan ibarətdir ki, o son 27 ildə, ümumilikdə isə 52 ilə yaxın bir dövr ərzində Azərbaycanı idarə edən Əliyev rejimi hakimiyyətdən getməlidir. Onlar antimillidirlər, onlar antimillidirlər, onlar ölkə... Buyurun, yaxşı, buyurun. Təşəkkür edirəm. Sadəcə olaraq Ramiz bəyin səsləndirdiyi fikir bundan ibarətdir ki, artıq müxalifətin içərisində hökumət yönlü bir cinah yaranmaqdadır. Hər halda mən belə başa düşdüm. Amma adı çəkilən şəxslərdən biri, məsələn, Haqq Ədalət Partiyasının rəhbəri Əli İnsanovla Milli Şuranın da dəyirmə masası olmuşdu. Mən xatırlayıram ki, keçən ilin payızında dərmi masada, Milli Şura, HCP olan masada Haqq Ədalət Partiyasının rəhbəri də vardı. Yəni, bu baxımdan bu versiyası münasibətiniz necədir? Yəni, siz artıq görürsünüz ki, Ramiz Mehdiyevin birləşdiyini iddia edənlər vardır və bunu iddia edənlər hökumətin içərisindən, sizin də özünüz dediniz kimi, hələ də hökumətin şinelini tərk etməyən nümayəndədir və biz hökumət mediasında məqsəd yönlü bir kampaniyanın aparılmasını görməkdəyik Ramiz Mehdiyevə qarşı. Bu sizin Milli Şura olaraq planlarınızı dəyişəcəkmi? Yenidən nəzər yetirmək ətrafınızdakı adamlar, acaba bu prosesin arxasında nə dayanır? Bilirsən, mən sizə bir şey deyim. Ramiz bəy Yunus məsələlərə politoloq kimi yanaşır. Biz ölkənin içərisində fəaliyyət göstərən ictimai-siyasi qurumuq. Birinci, mən elə hesab etmirəm ki, Ramiz Mehdiyevə qarşı deməli, başlanan bu kampaniya bilavasitə Əli İnsanovun çıxışı ilə bağlıdır. Məsələ bundan daha dərindir və çox ehtimal ki, indi görürsünüz də, hər kəs dövlət təhlükəsizlik xidmətini tərifləyir, onun peşəkarlığından danışır və onun fəaliyyətinə yüksək qiymət verir. Mən istisna etmirəm ki, Ramiz Mehdiyev öz kabinetində, öz yaxın adamları ilə doğrudan da nə isə danışmayıb. Və mən istisna etmirəm ki, həmin danışıqlar da yazılmayıb. Bizim yanaşmamız ondan ibarətdir ki, dövləti, hakimiyyəti, təhlükəsizlik orqanları, güc qurumları deyil, iqtisadi qurumlar, sosial qurumlar, siyasi qurumlar yönəltməlidir və milli təhlükəsizliyin yaxud da ki, dövlət təhlükəsizliyi xidmətinin güclü olduğu ölkələr heç vaxt güclü ölkələr sayılmayıbdır. Bunlar zəif ölkələr sayılıbdır və o sizin dediyiniz müxalifət məsələsi ki var, biz Sevinç xanım heç kəsə
müxalifət qəbzi verə bilmərik. Və heç kəsi də müxalifətçiliklə məşğul olmaqdan deməli məşğul olmaqla mane ola bilmərik. Bu insanların konstitusiyon borcudur və ola bilər ki, adam neçə il həbsdə yatıb çıxır gəlir, konstitusiya ona imkan verir siyasi fəaliyyətlə məşğul olmağa və o da həmin o konstitusiyanın ona verdiyi imkandan məşğul olur. Amma kimin müxalifət olub olmamasın, hələ mən müxalifətəm deməklə müəyyən etmək olmaz. O kimin müxalifət olub olmamasın, o sosial baza, o xalq, o seçici, o vətəndaşlar müəyyən edir. Ona görə o siz deyirsiniz ki, birinci mənim bildiyim qədər Milli Şura tədbirdə iştirak eləməmişdi, Əli bəy iştirak eləmişdi. Xalq cəbhəsinin sədri kimi. Və o iştirak edib etməməkdə bilavasitə Əli İnsanovla bağlı deyildi. Və biz hesab edirik ki, həmin məsələni buraxmaq lazımdır vətəndaşın ixtiyarına. Biz heç kəsə qadağa qoya bilmərik ki, sən müxalifətçiliklə ya siyasi fəaliyyətlə məşğul ol ya məşğul olma ilə. Onu Azərbaycan vətəndaşı müəyyən edəcək. Əgər sabah kim bizdən daha ideyalı, daha güclü, daha sərt müxalifətçiliklə məşğul olacaq, əlbəttə o gəlib keçəcək qabağa. Ona görə də bugünləri o meyyarı müəyyən eləyən xalqdır və gəlin o xalqın o imtiyazına biz hələ müdaxilə etməyəyik. Təşəkkür edirəm Cəmil Əbrəm, sizə buyurun. Deməli, mənim hörmətli dostum Cəmil bəy çox yaxşı fikir söylədi ki, bugünləri mən siyasi ekspert kimi, politolog kimi çıxış edirəm, həqiqətən bu həqiqətdir. Siz Sevinç xanım, jurnalistsiniz. Cəmil bəy siyasətçidir və siyasi bir qurumun, öndə gedən siyasi qurumu, Milli Şuranın sədridir, əlbəttə ki. İctimai bizim... qurumun. Səhv etmirəm, elədimi Cəmil bəy? İctimai siyasi. Siyasi qurumdur, əlbəttə ki, bu ilk növbədə. Yəni ki, öndə gedən o qurumun rəhbəridir. Və əlbəttə ki, siyasətçinin hər zaman və siyasi təşkilatının hər zaman korporativ maraqları olur. Məsəl üçün, Amerikanı götürün, sivil ölkələrini götürün, orada bu var. Amma ki, Azərbaycan kimi ölkədə, harada ki, bugünlər o siyasi proses ümumiyyətlə yoxdur. Siyasi proses nəyə deyirlər? Prezident seçkilərinə, parlament seçkilərinə, ümumiyyətlə də seçki, necə Cəmil bəy qeyd elədi, yəni ki, xalq sözünü deməlidir, də? Yəni ki, xalq müəyyənləşdirməlidir. Kim müxalifətdir, kim iqtidardır. Kim saxtadır, kim saxta deyil. Yəni ki, bu normal seçki olanda. Bugünləri bu yoxdur bu siyasi. Ona görə Yəni bu da müxalifət olacaqdı, əgər müxalifətdirsə. Yəni sadəcə olaraq kimə müxalifət? Sevinç xanım, mən gəlirəm, budur mən məsələyə. Deməli, söhbət nədən gedir? Məhz buna görə, bu yoxdur bu siyasi proses və ona görə mən bir ekspert kimi, hansı ki, korporativ maraqlarım yoxdur, çünki mən heç bir, nə prezident olmaq istəyirəm, nə nazir, nə də Milli Məclisin üzvü olmaq istəyirəm. Ona görə mənim marağım yoxdur, kimsə xoşuna gəlir, mən 100 dollarlıq aksinaz deyiləm ki, kimsə xoşuna gəlir ya gəlməyib, ya kimsə gözləyir məndən o sözü deyim. Mən təhlilçiyəm, 30 il o siyasətin içərisində olan təhlilçiyəm. Yəni ki, başa düşürsünüz, siyasətin özündə içərisində olmuşam. Öz gözümlə gördüyümü deyirəm. Şəxsən insanları tanıya-tanıya deyirəm. Yəni, göydən danışmıram. Amerikada yaşayıram, fərq etməz. Ya da qazetdən məlumatlar yığmıram. Görürsünüz, mən bir həftə bundan öncə nə demişdim? Ad çəkmişəm, görək bu adam gəldi, Əli İnsanovun mavini oldu. Düzdürmü? Bayıqları bir neçə də ad çəkmişəm. Sabahları ondan oldu, deyəcəksin ki, Ramiz bəy, siz bunu hardan bilirsiniz? Bu mənim işimdir. Əli Nağıyevi şəxsən deyirəm, tanıyıramsa, deməli, mən biləm Əli Nağıyev ilə Elvər Mahmudov arasında fərqlər nədədir? Və Əli Nağıyev niyə görə gəldi çıxdı? Elə bilirsiniz, İlham İsmail bugünləri, ya da Ərəstun Orucluğu, ya Sülətdin Əkbər bugünləri, keçmiş MT-nin işçiləri, niyə görə bugünləri aktiv olublar? Bu suala da cavab axtarında, birdən-birə niyə görə bundan öncə aktiv olmayıblar? Bugünləri aktiv olublar. Bu hamısı Sülətdin Əkbərin bəyanatları 27 il danışmamaq. Bu nə deməkdir? Bu təhlil üçün materialdır. Mənim işim də təhlil etməkdir. Amma təhlil edəndə, mən çəkinmirəm ad çəkməkdə və lazımdırsa dostlarımı da dostcasına tənqid edə bilərəm. Çünki mən suallar verirəm. Xahiş edirəm o suallarıma cavab da. Müxalifət idi, sualınıza gəlib dixirəm. Cəmil bəy düz deyir. O qəbzi nə Cəmil bəy verə bilir, nə siz, nə mən. Xalq verməlidir. Proses yoxdur, amma baxırsınız, Əli İnsanov nə deyir? Bugünləri 4 dənə partiya.
Biri deyir xal cəbhəsi, biri deyir müsavatdır, biri realdır, biri də mən özüməm. Özü müəyyənləşdirdi. Artıq bunu özü müəyyənləşdirir, mesajı göndərir. Başa düşürsünüz? İndi o bu niyə görə edir? Formalaşdırmaq istəyir ictimai rəyi. Yəni onun qabağı. Biz amma yəqin siz də razı olarsınız ki, hər halda Cəmil bəyin dediyi kimi Ramiz Mehdiyevə qarşı bu kampaniya Əli İnsanovun bəyanatından başlaya bilməz. Yəni bu hansısa göstərici ola bilər. Buna görə mən o məsələyə qayıtmaq istəyirəm ki, hər halda biz əgər altda gedən prosesləri nəzərə alsaq, yeni komanda, İlham Əliyev necə deyir, yeni konfiqurasiya. Bunu nəzərə al. Yeni konfiqurasiya, bəli. Gücləndirib. Sual özüm də qoy Cəmil bəy dostum cavab versin ona da. Məsəl üçün Ramiz Mehdiyev bu günləri, mən razıyam bunu. Əlbəttə ki, bu müsahibə ilə bağlı deyil. Həmin o mən deyən 2006 mən axı veriş başlayanda buna demişəm. Bu həmin o prosesin zirvəsinə gəlib çıxdı. Ona görə bu günləri qurban vermək lazımdır. Ramiz Mehdiyev də iri buynuzlu bir qurbandır. Ona görə başqa məsələ sabahları sual verirəm sizə. Ramiz Mehdiyev müxalifət ola bilər. Ola bilər. Amma kimə qarşı müxalifət? Müxalifət deyəndə o dəyərlər söhbətə gedir. Mənim üçün. Məsələn, Azərbaycanı bir demokratik ölkə kimi görmək istəyirəmsə, necə bu günləri Cəmil bəy də dedi ki, onlar getməlidirlər hakimiyyətə. Mənim üçün müxalifət yalnız üç rəngi bayrağı qəbul edən, Məmməd Əmin Rəsulzadəni öndər kimi qəbul edən və o tarixi qəbul edən olacaq. O vaxtı 4.93'də iştirak edənlər, qiyamda, cinayətdə iştirak, həmin o binövrəsini sökənlər, onlar, məsəl üçün də, ola bilməz mənim üçün müxalifət. Onlar müxalifət ola bilər. İlham Əliyevə qarşı, yəni səşin, Mehriban Əliyevə qarşı. Çünki onların hakimiyyət məsələsi var. Amma bu dəyərlər söhbəti deyil, dəyərlər müxalifəti deyil. Ona görə mən sual verirəm dostlarıma, sizi nə birləşdirə bilər bunlarla? Heç nə. Çünki siz onlarla bir olsanız bir səngərdə, məni kimilər minlərlə... Cəmil bəy bizimlədir, gəlib bu sualı Cəmil bəyə verək. Yəni, həqiqətən də sizi nə birləşdirə bilər? Əgər hakimiyyət daxilində bir cinah o bir cinaha müxalifədə çevrilirsə və müxalifət düşərgəsinə qoşulursa, siz onlarla özünüzü bir yerdə görürsünüzmü? Nə birləşdirə bilər? İmumi düşmənə qarşı birləşmək gərəkdirmi? Əlbəttə, bu bilirsən, tarixi bir prosesdir və hakimiyyətin içərisində çox şeylər baş verə bilər, çox şeylər gedə bilər və parçalanmalar da ola bilər, hansısa bir qruplaşmaları vura da bilərlər, bu şeylər baş verə bilər. Amma bizim bəlli bir prinsiplərimiz var, bəlli bir dəyərlərimiz var, bəlli bir yanaşmalarımız var və biz o iddiada da deyilik ki, müxalifət yalnız bizik. Biz öz dəyərlərimizdən çıxış edərək Azərbaycanın qurtuluş missiyasının Əliyevlərin tarixin səhnəsindən silinməsində görürük. Biz Əliyevlərlə hər hansı bir dialoqun aparılmasına tərəfdar deyilik. Məsələn, elə müxalif qüvvə var ki, bəyan edir ki, bu dialoq vacibdir, bunu aparmaq nə bilim lazımdır, yaxud da ki, yap hansısa dialoqda iştirak eləsin, yap hansısa konfigurasiyada iştirak eləsin. Biz bunu düşünmürük. Məsələn, biz hansısa gələcək proseslərdə yapla tərəfdaş olmaq kimi bir şeyləri biz fikirləşmirik və biz yapla hansısa bir stolun arxasında oturub nə isə müzakirə etmək fikrində deyilik. Yap hakim partiyadır və əgər o hakim partiya ölkəni bu vəziyyətə gətirib çıxardıbsa, sivil mədəni ölkələrdə onlar sivil qaydada istifa verirlər və ölkədə normal seçki keçirilir. Millətin səsinə dayanan, iradəsinə dayanan hakimiyyətlər formalaşır. Ona görə də Azərbaycanın gələcəyində istənilən konfigurasiyalarda Əliyevlərin yeri yoxdur. Və nə üçün biz hər hansı hakimiyyətlə dialoqun aparılmasına tərəfdar deyilik? Bu istər Ramiz Mehdiyevli olsun, ya Mehdiyevsiz olsun. Yer gəlmişkən deyim ki, o Mehdiyevlə bağlı orada bir ifadə işlədir ki, müxalifətlə birləşərək. Onun birləşdiyi müxalifət Rauf Arifoğlu idi. Gəldi, necə deyərlər, Yeni Müsavat qəzetin çevirdi hakimiyyətin
media ruporuna çevirdi. Ona görə də, məsələn, biz Milli Şura olaraq yarandığımız gündən bəri necə ki İlham Əliyev bizim hədəfimizdədir, eyni ilə Ramiz Mehdiyev'de də bizim hədəfimizdədir. Ölkənin məsuliyyət yükü bilavasitə İlham Əliyevin üzərindədir. Ölkəni bu vəziyyətə bilavasitə İlham Əliyev gətiribdir. Ona görə, bilirsən Sevinç xanım, mənəvi dəyər nədir? Mənəvi dəyər odur ki, ölkənin müdafiə xərcin uğurlayan bir hökumətlə nəyisə oturub müzakirə eləmək, onun uğurluğuna bəraət qazandırmaqdır. Bunu etmək olmaz. Heç bir halda etmək olmaz və Əliyev rejimi ölkəyə rəhbərlik etməyə siyasi, hüquqi, milli, mənəvi hüququnu itiribdir. Onunla heç bir diyalogdan söhbət gedə bilməz. Və Ramiz Mehdiyev məsələsinə gəldikdə isə ölkənin gerçək müxalifətinə qarşı bütün icra mexanizmi bilavasitə Ramiz Mehdiyevin əlində olubdur. Mən çox yaxşı xatırlayıram bir müddət bu günləri o həbs müddəti uzaldılan Tofiq Yaqublunun qızları ictimai siyasi həyatda çox aktiv idilər və bu günləri o Nigar Həzi vaxtı ilə Xəzər Universitetində oxuyurdu. Ramiz Mehdiyev bilavasitə rektora zəng eləmişdi onun deməli universitetdən çıxardılması barədə. Və rektor deyəndə ki, axı biz necə çıxardaq, bu gələk yetirməsin, ya dərsə gəlməsin, ya təhsil haqqını ödəməsin, ya imtihanları verə bilməsin, biz gərək bunun bir əsas olsun çıxartmağa. Və o demişdi ki, siz edə bilmirsinizsə, mən özüm onun haqqında tədbir görərəm. Və onun haqqında özü də tədbir gördü. Azərbaycanın gerçək müxalifətinə qarşı ən quduzcasına mübarizə aparan, sərt mübarizə aparan bilavasitə Ramiz Mehdiyev olubdur və hakimiyyətin yalnız maliyyə korrupsiyası yox, eyni zamanda intellektual korrupsiyasının böyük bir hissəsi Ramiz Mehdiyevin üzərindədir. Ramiz Mehdiyev yazmadığı əsərlərə müəlliflik edir. Bu, belə bir adamın, mən ötən dəfə də sizlə programların birində dedim, belə bir adamın, yəni ki, ona buna kitab yazdırıb, öz adından çap edən adamın akademiyaya prezident qoyulmasından daha böyük rəzalət yoxdur ki, İlham Əliyev Burukhanın başına o rəzaləti də gətirdi. Bilirsən, bu bir yaltaq dəstəsi yaratmışdı. Bir dəstəsi bunun qızı üçün disertasiya yazırdı. Onlar onu elə o disertasiyanı yazan bugünləri Milli Məclisdə deputatdır. Bəxtiyar Əliyev. Başqa bir dəstə bunun arvadı üçün disertasiya yazırdı. Təsəvvür edin ki, adamın həyat yoldaşı universiteti qutarandan 26 il sonra namizədlik disertasiyası eləyir. Bu nədir? Bu elmi korrupsiyadır da. Əgər bu adamın potensialı vardı, bu müddətdə etməli idi. Qızı tamamilə ayrı ixtisas üzrə təhsil alıb, tamamilə ayrı ixtisasdan qısa müddətdə elmlər doktoru səviyyəsinə çatıb, onun üçün böyük bir zat kafedra açıblar. Ramiz Mehdiyevin kitabı hələ nəşriyyatdan çıxmırdı. Anons verilirdi, kitab çıxıb. Kitabın özün gözləmədən onun prezentasiyasını keçirdənlər var idi. Və bu akademiyanı bugünləri o Ramiz Mehdiyevi ora prezident təyin etməklə akademiyanı alçaltdılar. Onu həm bisavadlıq yuvasına, həm də yerliçilik yuvasına çevirdilər. Nə xəbərdir? Elə gərək prezident Ramiz Mehdiyev olsun, birinci vitse prezident də İsa Həbibbəyli, bir bisavad bəstöy, hər iki bisavad gərək akademiyanın rəhbərliyində təmsil olunsun. Naxçıvan deməli filialın yaradıblar Sevinç xanım. Deməli, bu günləri Naxçıvanda
akademik və yaxud da ki, müxbir üzv olmayan elmlər doktoru yoxdur. Adam elmlər doktoru müdafiə eləyibsə, əgər 3 aydan sonra akademiya seçkiləri keçirilirsə, ya çilenkor olur, ya müxbir üzv olur, ya da akademiya olur. Bu nədir? Bu elmin regional zəmin üzərinə keçirilməsi deyil. Mən Naxçıvanın qüvvətləndirilməsinin əleyhinə deyiləm. Qüvvətləndirmək o demək deyil ki, bu qədər bir savadı gətirib akademiyanın üzvü etmək lazımdır. Qüvvətləndirmək o deməkdir ki, kim sizə mani olur? Ona 1000 manat maaş vermə, 2000 verginə maaş. Qoy qalsın orada işləsin, elmi kadrlar hazırlasın. Amma bu qədər savadsız adamı gətirib akademiyada üzv eləyib, həqiqi alimlərin taleyinin müəyyən edilməsin, onlara tapşırmaqdan daha böyük rəzalət yoxdur. Və bu ölkədə mən həmişə deyirəm ki, tarixin heç bir məqamında bu qədər savadsız, intellektsiz, mədəniyyətsiz, düşüncədən kənar, milli ruhdan kənar bir güruhun eyni vaxtda, eyni hakimiyyətdə təmsil olunduğu bir devir olmayıb, o prosesin kadr müvəkkili də bilavasitə Ramiz Mehdiyevdir. Və ona görə də Ramiz Mehdiyevdən bu Respublika çox böyük ziyan çəkibdi və ona qarşı, indi siz deyirsiniz, hansısa konfigurasiya yaranır, nə bilim, nə olacaq, nə belə olacaq. Ramiz Mehdiyev, görürsünüz, pandemiya başlamışdı, bu adam İlham Əliyevə təmtəraqlı bir tərifnamə yazmışdı ki, sizin pandemiyaya qarşı apardığınız mübarizə, nə bilim, millətin xilasında hansı rolu oynadı, bu cür düşüncəsiz, səviyyəsiz, savadsız, mənəviyyatsız bir adamı gətirib prezident qoyanda nəticəsi də belə olacaq. Təşəkkür edirəm sizə, Cəmil bəy, və eyni zamanda Ramiz Mehdiyevin belə deyək, əsərlərindən biri də, əgər belə demək mümkünsə, 2003-cü il ssenarisidir, yəni sələfin seçilməsi, hakimiyyətin ötürülməsi, Heydər Əliyev artıq Cleveland xəstəxanasında olanda sələf kim olacaq və nəticə İlham Əliyev oldu, amma eyni zamanda bu yeni sələfin ətrafında komanda toplamaq, yəni və komandanın eyni səslə bir cəbhədən çıxış etməsi oldu. Şübhəsiz ki, bunda Ramiz Mehdiyevin müstəsna xidmətləri olmuşdu. Biz yenidən 2003-cü ilin bənzər bir mənzərəyə gəlib yaxınlaşmışıq, əgər həqiqətən hakimiyyətin bir əldən digərinə ötürülməsi vardır və bu dəfə artıq Ramiz Mehdiyev və tərəfdarları İlham Əliyevin tərəfində yox, əgər ona müxalifətdən çıxış edirsə, Fəzailə Xamalının iddia etdiyi kimi artıq 5-ci kolonda adamları vardırsa, əgər özünə onların yanındadırsa, İlham Əliyevin yanında deyildirsə. Ramiz bəy, mən sizə bu sualı vermək istəyirəm. Sizcə hadisələr hansı istiqamətdə gedə bilər? Əgər doğrudan da, məsələn, bu dəfə Ramiz Mehdiyev və ətrafının seçimi İlham Əliyev yox, başqa bir fiqur olursa, onun ətrafında səfərbər etmək şansları nə dərəcədə yüksəkdir və İlham Əliyev hakimiyyəti üçün o nə dərəcədə ciddi təhlükə təşkil edə bilər? Çox yaxşı sualdır. Çünki mən elə gözləyirdim ki, ya özüm bu sualı işıqlandıracağım, amma siz görürsünüz, yaxşı bu tutdunuz, amma mən gedərdim 93-ə. 2003 dedim, amma 93-dən paralelli aparmaq istəyirəm. Qısaca, Heydər Əliyev gəlir Naxçıvana. Xarizmatik lider. Hakimiyyətə gəlmək istəyir. Ətrafında heç nə yoxdur. Yap yaranır. Müxalifət olmaq üçün nə etmək lazımdır? O müxalifət deyil. Ayaz Mütəllibov hakimiyyətdədir. O müxalifət olmalıdır. Müxalifət o zaman kimidir? Xalq hərəkatı. Deməli, xalq hərəkatı ilə Tom Jerry o multifilm kimi başladı oynamağa. Yəni ki, xalq cəbhəsi, üç rəngli bayraq qaldırmışam. Yəni ki, öz adamları orada başladılar o mitingdə. Onun bir də həmin o Sülhəddin Əkbər. Bir yadına salın da, hörmətli Sülhəddin bəy. Həmin o Naxçıvanda olan məşhur o mitingdə kim çıxış etmişdi? Mən çıxış etmişəm ya Cəmil bəy? Ona görə bu hamısı bir prosesin tərkib hissəsidir. Və ondan sonra Heydər Əliyev kimləri daha istifadə eləmədi? Sürət Hüseynovdu, Etibar Məmmədovdu, o birilər hamısı gəldi, hakimiyyəti zəbt elədi. Bu bir.
İndi bu günleri siz deyən məsələ, 2003 təkrarlanmamaq üçün o vaxtı çox gəliz idi vəziyyət. Çətin idi. Ona görə hamı birləşib. Cəlal Əliyev də o vaxtı birləşib. Hamı birləşib o vaxtı ki, hakimiyyəti qorub saxlamaq üçün. Sonra baxarıq. Sonra baxarıq məsələsi. Necə 93-də Heydər Əliyevin ətrafında birləşiblər? Sonra baxarıq. Heydər Əliyevi yola salarıq. Heydər Əliyev özü onları yola salıb. Şərik heç kimi hakimiyyətə götürmədi. Biz onu görmüşük. Mənim sözümün canı bilirsiniz nədir? Və sizin sualınıza cavab vermək istəyirəm. Biz bunu təkrarlanmaq istəyiriksə, o Kuliçevskinin sözü yoxdur da, tarix cəzalandırır, tarixi öyrətmək, biz öyrənməyəndə, yəni ki, ibrət dərsi götürməyəndə. Bu olub axı, 30 il bundan öncə olub, göz qabağımızda olub. İndi biz bu günləri, eyni bu günləri kimə lazımdır? Həmin o insanlar, hansı ki bu günləri o transferin qarşısını almaq istəyir, transferin qarşısını biz də almaq istəyirik. Yəni ki, biz də bunu bəyənmirik də. Amma biz ona görə bəyənmirik ki, Azərbaycanı bu günləri onlar biabır elədilər bütün dünyada. Sülalə hakimiyyəti, arvadı birinci vitse prezident, siyasi məhbuslar, rüşvətxorluq və s. və yalar, hamısı bir də Cəmil bəy də sadalayır. Siz də, mən də, hamımız biz bunu deyirik. Amma biz bunu niyə görə deyirik? Deyirik, biz müxalifətik. Yəni ki, çünki bu bizim dəyərlərimizin əleyhinə çıxan bir hakimiyyət olub da bunlar. Və ona görə bu dəyərləri bunlar tapdalayıb. Bu günə qoyublar Azərbaycanı. İndi amma bunlara qarşı içəridə olan o itirilmiş o məmurlar ki, yoxdur, iri boynuzlu məmurlar, hansı ki vəzifələrini itiriblər, imkanları itiriblər, onun biri Ellər Mahmudov, hansı ki 5 ildə həbs edə bilmirlər. İndi baxaq görək, Əli Nayqayev bunun torbanı tikə bilər ya yox. Sabahları Mahmudov da götürüb bunlara qarşı keçəcək müxalifətə. İndi bu nəyin müxalifətidir? Hansı dəyərlər ətrafında olur bu müxalifət? Və bu günləri həmin o dəyərlər ətrafında demokratik müxalifət. Ramiz bəy, yəni mən öz sualıma qayıtmaq istəyirəm ki, yəni doğrudan da bunu biz müxalifət adlandırsaq, adamlarda bir çaşqınlıq yaranacaq. Belə deyək, sizcə həqiqətən Ramiz Mehdiyevin özünə bu dəfə 2003-cü ildə olduğu kimi bu komanda təşkil etmək şansı nə qədərdir və hökumətin daxilində nə qədər məmurun onu dəstəkləməsi şansı vardır. Atan salamı var. O bilirsiniz ki, mən aslıdır. Heç bir şansı yoxdur. Cəmil bəy, onu mən tamamlayıb. Mənim də gəlir ki, biz qiymətli vaxtımızı da buna sərf etməməliyik ki, Ramiz Mehdiyev bundan sonra komanda təşkil edəcək və hakimiyyət uğrunda mübarizəyə başlayacaq. Belə bir perspektiv yoxdur. Mən əminliklə sizə deyirəm ki, yoxdur. Ramiz Mehdiyevi vırmağın 100 səbəbi var. Yəni onun, siz deyirsiniz ki, Paşayevlərə alternativ yoxdur, ona görə mi, yoxsa necə? Yox, Azər bu günləri Ramiz Mehdiyevin bu günləri hakimiyyət uğrunda mübarizə aparması absurddur. Bir, İlham Əliyev ölkəni gətirib çıxardı uçuruma. Bunun günahını kiminsə boynuna qoymaq lazımdır. Şübhəsiz ki, Ramiz Mehdiyev bu ölkənin uçuruma gətirib çıxarılmasında müstəsna rol oynayıbdır. Burada söhbət yalnız Ramiz Mehdiyevin vurulmasından getmir. Söhbət yalnız həm də İlham Əliyevin xilas edilməsindən gedir. Məsələn, nə idi? Bunlar ümid bəsləmişdilər pandemiyaya və bütün günahları yıxacaqdılar. Elə bilirdilər ki, bu elə belə üzdən gəlib keçəcək və burada bir obraz yaradacaqlar, xilaskar obrazı baş tutmadı. Ölkə batır. Və indiki devirdə, yenə deyirəm, Ramiz Mehdiyevi vurmağın 100 səbəbi var. Çünki Ramiz 100 oyundan çıxıbdı bu hakimiyyət prosesində. Amma 25 il bu idarəçilikdə iştirak edib, ölkənin batırılmasında bilavasitə iştirak edib, ölkənin birinci şəxsi bilavasitə İlham Əliyev olubdur, Ramiz Mehdiyev olmayıbdır. Ramiz Mehdiyev icraçıdır, bu prosesdə iştirak edib, kifayət qədər bu burada günahı var, xırtdəyə qədər korrupsiyanın içərisindədir. O vaxtıyla o Gülər Əhmədovandan bağlı bir epizod var idi, çamadanla, diplomatla pulu gətirirlər, atverkə ilə açırlar, sonra qalxır yuxarı, qayıdır. Hara qalxırdı? İlham Əliyev hamı ilə korrupsiya ortağı olduğu kimi Ramiz Mehdiyev ilə də korrupsiya ortağı idi. İlham Əliyev çox gözəl bilir ki, bu illər ərzində Ramiz Mehdiyev bu respublikanın sökülməsində necə iştirak edibdir və hansı qaydada bu iqtisadi mövqeylərin, maliyyə mövqeylərin, nə bilim
Böyük torpaq sahələrinin tikinti biznesi ilə bağlı onun imtiyazları, taxıl monopoliyası ilə bağlı imtiyazları, bilirsən bunun girmədiyi bir sahə yoxdur. Ona görə də İlham Əliyev burada bu sahədə və bütün o girdiyi sahələrdəki korrupsiyonerlər də pulların onlarda qalmasını istəyirlər. Ona görə də onlar Paşayevlər, klanı onların İlham Əliyev və ailə hakimiyyətə konstitusiyon qurum kimi yox, dədə malı kimi baxdıqlarına görə belə hesab eləyirlər ki, buradan kim nə oğurlayıbsə onlardan oğurlayıb. Halbuki bu qarşılıqlı şəkildə verilibdir bunlara. Burada bax, regional zəmin var. Burada korrupsiyadan varlanma var. Burada deməli ölkənin ideoloji mühitində akademiya kimi perspektivli bir yerin, necə deyərlər, nüfuzlu bir yerin belə bezdar ni adama tapşırılması var. Ona görə də indi İlham Əliyevdə mən elə gəlir biz bunu sizin verilişinizdə müzakirə etmişdik ki, bunlar bütün bu məsuliyyəti kiminsə üzərinə qoymalıdırlar. İndi bu seçim Ramiz Mehdiyevin üzərinə qoyulubdur. Lap yaxşı da edilibdir. Ramiz Mehdiyevi vurmalıdırlar, əzməlidirlər, ha tərəfə gəlsə sürməlidirlər. Amma bir müxalifət üçün bu hakimiyyət daxili qarşıdurmalardan, intriqalardan o yana getməyən bir şeydir. Biz müxalifət olaraq burada tərəf tutmalıyıq. Biz hesab eləyirik ki, bütün ölkənin bu vəziyyətə düşməsinin günahkarı İlham Əliyevdir, onun ailə üzvləridir, hər şeyin məsuliyyəti onların üzərindədir, korrupsiyanın başında bunlar dayanırlar, monopoliyanın başında bunlar dayanırlar, onun öz korrupsiya şəbəkəsi var, Ramiz Mehdiyevdə həmin korrupsiya şəbəkəsinin bir həlqəsidir və biraz da böyük həlqəsidir. Onda belə, Səmid bəy, üzr istəyirəm, onda belə bilirsiniz, gəlin hər şeyə məntiqlə də yanaşaq da. Yəni ki, sonuncu cümlə ilə mən 100% razıyam. Yəni ki, həmin o məsələ ilə bağlı, Ramiz Mehdiyevlə bağlı da. Yəni ki, o qədər biz qarışmamalı, çünki o bizlik deyil. İçəridə gedir o dava, elə baxaq. Amma biz belə məntiqlə yanaşırıqsa, o birilər Ramiz Mehdiyevdən biraz da bu boyda iri buynuzlu olmuyor. Amma Ramiz Mehdiyevdən bir yerdə 2005-ə qədər bu yol yoldaşlığı edənlər bizim yanımızda niyə görə fırlanmalıdırlar? Çünki Ramiz Mehdiyevə icazə vermirik, amma bunlara icazə veririk. Nə oldu? Bu qəbzi biz bunlara niyə görə veririk? Ya da göz yumuruq? Yəni, gördük, mən Ramiz bəy, biz heç kəsə qəbz vermirik. Yox, mən demirəm, Lori mənada dedim də. Mən o mənada dedim ki, biz, məsəl üçün, Ramiz Mehdiyevə heç kəsə qadağan edə bilmərik ki, siyasi fəaliyyətlə məşğul olma. Bu aydındır, bu məsələ aydındır. Mən istərdim ki, biz biraz irəli gedək. Yəni, Cəmil bəy öz də dedi ki, yəni Ramiz Mehdiyevin bu illər ərzində girmədiyi sahə olmayıbdır. Yəni, korrupsiya çox böyük pullardan, milyardlardan söhbət gedir. Bugün bu milyardlar üçün təhlükə vardır. Yəni, hökumətin daxilində bir klandan digər bir klana əl ötürmə baş verirsə, bu, həmin o pulların gələcəyini düşünən adamlar üçün bir təhlükə kimi görünə bilər və biz bugün İlham Əliyev hakimiyyətinin bu transferə mani olacaq qüvvələrə qarşı müharibə elan etdi, səlib yürüşü elan etdiyini görməkdək, elə deyilmi? Məsələn, bir tərəfdə Milli Şuraya qarşı səlib yürüşü. Elə deyil. Bir tərəfdən, yox. Mən sizin sözün əvvəl hissəsin ki, deməli, transfer filan besməkən, bu günləri faktiki olaraq Azərbaycanda transfer prosesi yoxdur. Bunlar bunu ehtiyat variant kimi nəzərdə tuturlar. Adam niyə özü üçün əlavə problem yaratmalıdır? Adam saxta yoluna seçilib, 2025-ci ilə qədər hələ bunun vaxtı var. Bu transfer bunlar üçün ehtiyat aerodromdur, Sevinç xanım. Ehtiyat aerodromdur ki, görürsünüz o konstitusiyada bütün dəyişikliklər hamısı plana uyğun şəkildə həyata keçirilir. Bu belə olsa necə olar? Məsələn, hakimiyyət böhranı yaransa, hakimiyyət qoy Milli Məclisin sədrinə, ya Nazirlər Sovetinin sədrinə getməsin, ailə içərisində olsun. Bütün bunları bilirsiniz,
Bunlar o kadar pul uğurlayabilirler ki, onu heç kəsə ümid olmaq fikrində deyirlər. Ona görə hakimiyyətin taleyin bilavasitə o dində bir nəzəriyyə var, imamı imam dəfn eləməlidir. Bunlar belə bir sistem qururlar ki, hakimiyyət ailənin tərkibindən kənara çıxmasın. Bütün bu vurnuxmalar da onun üzərindədir. Bugünləri transferzad yoxdur. Özümüzü biz aldatmayaq. Transfer olmaqdan ötürü hələ xeyli prosedurlar olmalıdır. Və mən əminliklə deyim ki, heç ailənin daxilində də transfer olmağa zad yoxdur. Yəni, həmrəylik yoxdur. Qarşılıqlı razılaşma yoxdur. Adam bugünləri bir İlham Əliyev var. O özün əbədi hiss eləyir və onun səhhətində müəyyən problemlər var və bu problemlər barədə cəmiyyətdə də müəyyən məlumatlar var. Bunlar bu transferi yaman günlük, yəni ki, qeyri-adi, gözlənilməz bir hadisə baş verərsə, bundan istifadə kimi nəzərdə tuturlar. Biz bütün transferlərin əleyhinəyik. Biz ümumiyyətlə hakimiyyətin bir ailənin əlində qalmasının tamamilə əleyhinəyik. Kim buna qarşı mübarizə aparır, aparsın. Aparmır, bununla razıdır, o razılaşsın. Biz bununla razı deyilik və milli şuuru olaraq biz heç vaxt, deməli, hakimiyyətin əbədi olaraq bir ailənin əlində qalması ilə razılaşmayacaq. Deməli, mən yalnız bir məsələ sizlə razı deyiləm. Bağışlayın, Firavuz bəy, sözə verəcəm. Bir məsələ sizlə razı deyiləm ki, 2025-ci ilədək hələ seçki yoxdur. Amma ona qalsa, Rusiyada da 2024-cü ilədək hələ seçki yoxdur. Amma görür ki, iyul ayının birində artıq referenduma gedirlər. Yəni, avtoritar rejimlər son anı oturub gözləmir və hakimiyyəti itirməmək üçün 4-5 il öncədən işlər görməkdədir. Amma mən sizlə razıyam ki, transferin baş verməsi üçün həqiqətən də bütün şərtlər yerinə yetirilməyib, yəni meydancı hazır deyildir. Sualım sizədir, Ramiz bəy. Nəzərə alın ki, Rusiyada bugün baş verənlər bizdə çoxdan baş verir. Rusiya ona indi gəlib çıxır. Bəli, konstitusiya edilən dəyişikliklər və faktiki ömürlük, bəli, prezidentlik üçün şərait yaratması. Ramiz bəy, mən fikrimizi, verilişimizi tamamlamaq üzrəyik. Son fikirləriniz, yəni həqiqətən də siz bu Ramiz Mehdiyevə qarşı artıq hökumət mediası tərəfindən məqsəd yönlü surətdə həyata mütəşəkkil keçirilən bu kampaniya sizcə nə dərəcədə mühüm bir təhlükənin göstəricisidir İlham Əliyev hakimiyyəti üçün? Əvvəla mən Cəmil bəylə, yaxın dostum Cəmil bəylə hörmət edirdim şəxsən. Mən razı deyiləm qətiyyən onun sonuncu cümlə ilə ki, Azərbaycanda bu transfer məsələsi yoxdur. Transfer məsələsi var, siyasi proses kimi gedir. 2016-cı ildən sonra rəsmən buna start verilib və Özbəkistanı götürsəniz, Özbəkistan onlar üçün ibrət oldu. Deməli, Mehriban Əliyeva istəmir ki, onun uşaqlarını bu aqibət gözləsin, necə Gülnara Kərimanını gözləyir. Və onlar istəmirlər ki, hansısa Mirzəyev gəlsin, çıxsın hakimiyyətə, o Mirzəyevin adı Əli İnsanov olacaq, ya da kimsə başqası olacaq, başa düşürsünüz, onları maraqlandırmır. Onlar istəyirlər ki, ailə daxilində, necə siz qeyd elədiniz, bu ailədən o yana çıxmasın. Və buna müqavimət göstərən ailə üzvləri olub, hətta 2003-də Cəlal Əliyevlə Sevil Əliyeva və onların ətrafında olan güclər, onlar indi kənarlaşdırılıblar və ona görə onlar bu transfer məsələsinə, bu əleyhinə gedirlər. Amma ki, artıq bu transfer məsələsi 75-80% keçilib. Siz düz deyirsiniz ki, bugünləri hələ ki, bu öz məntiqi nəticəsinə gəlib çıxmadı. O məntiqi nəticə bilirsiniz nə olacaq? İlham Əliyev birdən-birə yenə yox oldu. 3 ay, 4 ay, 5 ay, pandemiya məsələsi hələ ki, qutarmadı, bilmirik Azərbaycan nə vəziyyətdə olacaq. Səyahəti ilə problemlər var, iqtisadiyyat problemlər var, Rusiya ilə bağlı problemlər var. Bu üçün elə belə öz məsələsini bir günlər koronavirus ola-ola iyulun birinə salmır. Yəni ki, bunlar hamısı hakimiyyət məsələsidir. Ona görə bunlar bunu artıq bu prosesi start veriblər və istəyirlər ki, bunu tamamlasınlar. Əlbəttə ki, onun qabağını alanlar çoxdur. Ramiz Mehdiyev onların biridir. Ramiz Mehdiyev tək deyil. Biz çox onun adını çəkirik. Ramiz Mehdiyevin o qədər şəbəkəsi böyükdür Azərbaycanın özündə. Pullar da orada çoxdur. Ona görə bugünləri, harada kimsə bugünləri öndədir, Əli İnsanov kimilər, amma kimsə bugünləri öndə də deyil, gündəmdə də deyilər.
Hələ ki getməyiblər, hələ ki çıxmayıblar üzə. Başa düşürsünüz? O baxır prosesdən vəziyyət necə gərginləşəcək və bu gərginləşmə məsələsi 4.93 kimi gəlib çıxa bilər Azərbaycana. Mən yeganə arzum bilirsiniz nədir? Bu 4.93-ü gəlib təkrarlamayaq. Çünki orada öz Sürət Hüseynovlar var. İndi həmin o ətrafda. Onlar orada öz Fəzəl Ağmalılar var. Öz Qudrət Qəsənqılıyevlər var. Fəzil Mustafalar var. İndikilərin içərisində başqa adla. Biz onları görürük bu günləri. Həmin onlar bu günlər bəziləri artıq üzə çıxıb. Bəyanatlar verdilər, müsahibələr verdilər. Biz bunu görə-görə, 93-ü görə-görə, biz hara baxırıq? Gəlin bir təhlil edək. Qoy bir-biri ilə toxusunlar, qoy öz işini görsünlər. Düz deyirsiniz. Biz qıraqdan baxmalıyıq. Amma biz onları imkan verməməliyik. Onlar necə 93-də istifadə ediblər həmin o müxalifət adı ilə, demokratik dəyərləri və hakimiyyətə gəlsinlər. Və sabahları həmin o məsələni təzədən bizim cəmiyyətimiz yaşamaq. Ona görə mən bunu hər zaman, mənim üçün asandır, siz düz deyirsiniz. Mən ekspertəm, mən bunu açıq-açıqar bunu deyirəm. Çünki bu həqiqətən belədir. Ona görə yox ki, xoşuma gəlir kimsə, xoşuma gəlmir. Bu məntiqdir, bu göz qabağındadır. Təhlil fakt üzərində olmalıdır. Bu hamısı faktlar olub 30 il ərzində. Mən yalan danışıram, ya da atları çəkən insanlar 4.93-də iştirak etməyiblər. Bəyəm 4.93-də iştirak edənlər bu günləri bir dəfə deyiblər ki, o qıyam olub. Deyiblər ki, o cinayət olub. Onun biri də Əli İnsanov. Deyir ki, düz eləmişik, dövlətçiliyi qorumuşuq, Heydər Əliyev böyük şəxsiyyətdir, Cəlal Əliyev böyük şəxsiyyətdir, Sevil Əliyev böyük şəxsiyyətdir, ziyalılardır və s. Bunlar bunu bu günləri dilə gətirirlər. Bunlar desələydilər, bu səhv eləmişik, bu cinayət olub. Məsəl üçün, ondan sonra üzr istəyirik, ay xalq, bu günləri gəlin birləşək onda buna qarşı, onda heç olmasa başa düşülləsi olardı. Amma bu günləri bu olmayan yerdə görünür ki, açıq-açıqər eyni oyun gedir. Bu oyunu biz görə-görə, biz bu məsələyə necə yanaşmalıyıq? Ən əsas məsələ budur. Və bu günləri öndə gedən o demokratik müxalifət, hansı ki o vaxtı devrilmişdir, hansı ki o vaxtı adlarını qoruyub, müqavimət göstərir. Onun biri də Əli Kərimli, onun biri də Cəmil Həsənli, onun biri mənim dostum İsa Qəmbər. Bu olub, başa düşürsünüz, onun biri Tofiq Yaqublu, hansı ki bu günləri zindanda, o Qarabağda vuruşan insanlar. Bu günlər onlar bunu bilə-bilə, necə imkan yarada bilərlər ki, bu insanlar, bu məsələn həmin o dəyərləri tapdalayan insanlar gəlib bizim adımızla spekulyasiya eləyəcəklər. Siz gedin bu rejimlə mübarizəni aparın, transferə qarşı da mübarizə aparın. Eləyin, biz baxaq. İctimaiyyət də görsün, xalq da görsün 27 il ərzində kimlər vardı ki, axı bunlar üzə çıxartdıracaqlar onların cinayətini, məsələn Eldar Mahmudovun cinayətini, o bankirin cinayətini və o birilərini də Əli Nağiyi başqalarına çıxartdırır. Qoy çıxartdırsınlar, qoy biabır olsunlar. Biz Ramiz də bunu götürürük. Ramiz bəy, siz adaşız Ramiz Mehdiyevin imkanlarını çox yüksək qiymətləndirirsiniz. O, onun imkanı hakimiyyətdə olanda qeyri-məhdud idi. İndi o heç kimdir. Əminliklə deyim sizə ki, onun ətrafında heç bir qüvvə birləşməyəcək və onun ətrafında hansısa hakimiyyəti təhdid edən bir siyasi qurum olmayacaq. Adamın neçə dəfə ölməsi, adamın neçə dəfə ölməsi barədə məlumat yayılıbdır, yalan çıxıbdır. O necə deyərlər, adam indi hər kəsə ömrü verən Allahdır, o özü bilər. Amma 82 yaşlı Ramiz Mehdiyevdən bugünləri belə bir güc mərkəzi yaradıb, onun ətrafında belə bir fırtına qopartmaqdan heç bir mənası yoxdur. Bu nə güc deyil? Ramiz Mehdiyevin gücü hakimiyyət idi. Ramiz Mehdiyev elə bir fərd deyil ki, hakimiyyətdən kənar onun gücü olsun. Ramiz Mehdiyev bu günləri ona çağırıb desələr ki, Ərzöy yaz getkinən, o heç bir müqavimət göstərməyəcək və gedəcək. Ona görə də Ramiz Mehdiyev bu rejimin nökəridir. Bunu bir dəfəlik heç vaxt o bu rejimə qarşı müxalifətçilik adında çıxış eləyə bilməz. Ona bilsin ki, birilər əlində kifayət qədər böyük pul var. O, bu günləri hakimiyyətin o pula ehtiyacı var. Mən istisna eləmirəm ki, sabah o pulu qaytarıb, bir hissəsini qaytarıb verəndən sonra bu Fəzailin yazmağı zadda hamısı aradan çıxıb gedəcək. Bu, çox bu məsələyə belə qiyasız... Deməmişəm.
Mən onu deməmişəm. Mən Ramiz Mehdiyev belə məsələlərdə demədim. Hətta sabahları bir də gördünüz dünyanı dəyişdirdi. Söhbət ondan getmir, konkret. Mən özüm bunu deyirəm. Yox, mən onu dedim. Mən dedim ki, 2003-cü ildə Ramiz Mehdiyev birləşib İlham Əliyevi vəliəhd yaxud sələf etdilər hakimiyyətin ötürülməsi üçün və birləşə bildi hakimiyyət onu bu namizədin ətrafını. Bu dəfə bəlkə Ramiz Mehdiyev başqa bir namizədin ətrafında birləşməyi planlaşdırır. Axı bugün günün bugünün de artık biz bunun signallarını almaktayız. İmkan verin. İmkan verin. Ben canlı Ramiz Mehdiyev merkezi figürlerden biriydi. Bugünleri Ramiz Mehdiyev hiç kimdi? Emli Bey, icazə verin. Ben İlham Əliyevin meselesi 2013-cü ildə həll edilməmişdi. 2003-cü ildən xeyli əvvəl həll edilmişdi İlham Əliyevin meselesi. Ama Heydər Əliyev de 1993-cü ildə heç kəs idi. Onun komandası isə işləyirdi. Heydər Əliyev bütün fikirlərdə kimsə olubdu. Yəni Ramiz Mehdiyev məmurdu. Ramiz Mehdiyev siyasi xadim deyil. Ramiz Mehdiyevə o çox vaxt iddia var idi. İlham Əliyev yaxşıdır, ətrafı pisdir. Ramiz Mehdiyevin heç vaxt müstəqil siyasəti olmayıbdı. Ona nə tapşırılıb, nə göstəriş verilib, hansı qaydada işləmək lazımdı o deyilib, o da o qaydada işləyib. 2003-də siz deyirsiniz ki, ona kim tapşırıq verib Heydər Əliyev özü komada olanda? 2003-də mərkəzi figuru idi Ramiz Mehdiyev. Əlində hakimiyyət var idi. O hakimiyyət bugün Ramiz Mehdiyevin əlində yoxdur. İcazə verin, mənə heç olmasa müdaxilə eləyim də. Mən gözləyirəm, əməl edirəm, görürəm ki, siz Cəmil bəy, Ramiz Mehdiyev haqqında mən belə cümlələr heç işlətməmişəm. Heç işlətməmişəm. Mən onun adını o qədər də çəkməmişəm ki, biz o bu günləri söhbəti konkret. Sevinç xanımın sualı vardı, 5-ci kolon söhbəti. 5-ci kolon, kolon, kolon. O 50 nəfər, 100 nəfər adam ola bilər. Başa düşürsünüz? Mən o 50-100 nəfərin adamlarından danışıram. Və onlar çox söhbətəsə, bu dəfə səl üçün. O 5 nəfər icra hakimiyyətinin başı çıxdı, getdi. Prokurorluqda 5-6 nənə mavin getdi. Rayonlarda prokurorlar getdi. Polis rəisləri getdi. Çoxları getdi. Pulları, imkanları və s. və ilaxır. Üzdə olmayalım. Siyasətçi də deyirlər bunlar. Ramiz Mehdiyev kimi də 80-dən çox da yaşları da yoxdur. Bunlar hara gedəcəklər? Öz narazılığını hara bildirir? Bunlar hamısı siyasətçi. Bu günləri Ramiz Mehdiyevin ətrafında birləşmək intihardır. Kişi, heç bir ağıllı adam bunu eləməz. Mən sizə deyirəm ki, onlar bugünlə Ramiz Mehdiyevin ətrafında birləşmir. Siz elə zorla bunu demək istəyirsiniz. Kim deyir bu sözü dilə? Mən Əli İnsanovun adını çəkirəm. Deyin görün mənə onda. Cəmil bəy, hörmətli dostum. Ramiz Mehdiyevin Əli İnsanovun arasında nə fərqi görürsünüz? Xahiş edirəm bunu izah eləyin mənə. Əli İnsanov 14 il həbsdə yatıb, bu hakimiyyətin bütün baskılarına qarşı dirəniş göstərib bir çoxlarından fərqli olaraq əfv ərizəsi yazmayıb. Əli İnsanovu mən məhkəmə proseslərində iştirak eləmişəm. Öz qulaqlarımla eşitmişəm ki, həmin məhkəmə tribunasında bir dəqiqədə vaxt olsa İlham Əliyev rejiminin əleyhinə bir söz deyibdi. Ramiz Mehdiyev bu yolu keçməyibdi axı. Ay Ramiz bəy. İndi o biri sualı verim. Siz sualı cavab verdiniz, lap yaxşı. İndi deyim sizə mənə. Belə sabahlar Ramiz Mehdiyev oturdu türmədə. Bu sabahlar cinayət işi açdılar. Əli Həsənov da. Getdi onunla bərabər orada oturdu. Bir dəqiqə üzr istəyirəm. Həmin o sözləri Əli açılıb artıq. Hə. Yəni o sözləri Əli Həsənov. Ramiz, ona görə narahat olma. Ramiz Mehdiyevin türmədə oturmağa da vaxtı yoxdur. Başa düşürəm, mən sualıma cavab ver. Mən istəyirəm sualım olsun. Bilirsən, Əli Həsənov heç olmasa otura bilər. Əli Həsənov otura bilər. Orada çıxdı o sözləri dedi. İndi nə oldu? Nə fərqi var onlardan? Deyəndə qiymətləndirərik də. Axı biz hələ olmayan şey haqqında niyə mübahisə edirik? Biz gəl nə olub onun ətrafında qiymətləndirmə aparaq. Belə çıxır o məntiqlə. Deməli, bu günləri 4.93-də cinayət törə bilirlər. Millətin belini qırıblar. O qədər deyirsiniz ki, Ramiz Mehdi flənkəsi öldürüb, aylar yıxıb vəsə. Bunlar da ediblər 93-4-də. Bunlar da. Tək ki, mən yox ha, gəlib Amerika. Mən şəxsən sağ salamat gəlib çıxmışam Amerikaya. O qədər insan o dünyaya gedib çıxıb. Düzdür? O amançıl, o 40 neçə nəfər avtobusda güllələyən insanlar. Bunun məsuliyyəti kim daşıyır? Əli İnsanov daşımır bu məsuliyyəti. Mən sizə bir şey deyim, Ramiz. Bu 93-də ilişib qalmaq lazım deyil. Qabağa baxmaq lazımdır. Bugünlə hərəkət eləmək lazımdır. Bu 30 ildə proses gedibdi.
bu proseslər nəzərə alınmaq lazımdır. Yeni nəsil yaranıbdır. Yaxşı, 30 ildə doğulub, təhsil alan yeni nəsil yaranıbdır. Qabağa baxmaq lazımdır. Cəmil bəy, onda Heydər Əliyevdən nə istəyirsiniz? O da 69-dan bu yana, səhərdən axşama qədər Heydər Əliyevdən danışırıq. 50 ildir bunu eləyib, bunu eləyib. O da qaldı tarixdə də. Əzizim, bugünləri kim bu İlham Əliyev rejiminə qarşı mübarizə aparır, aparsın da biz niyə bunun qabağında sədd qoymalıyıq? Şərt qoymalıyıq, yaxud da ki, bir maniyə qoymalıyıq. Kim İlham Əliyevin əleyhinə mübarizə apara bilir? Bu rejimin zəiflədilməsi istiqamətində bir iş görə bilir və o işi bizdən artıq görəcək, o sözləri bizdən daha sərt formada deyəcək, gəlib keçəcək bizdən qabağa, gəlib keçsin də. Amma bir masada gəlib onunla oturmaq lazımdır. Heç nədə monopoliya yarada bilmərik, Ramiz. Sualım biz monopoliya yarada bilmərik. Sualım o monopoliyanı verən millətdir, xalqdır, sürün, onun dəyəridir. Bugünləri hələ ki meyyar bilirsən nədir? Bugün meyyar odur ki, Azərbaycan televiziyalarının auditoriyası yoxdur. Dünən o televiziyanın əsiri olan evdar qadınlar belə Sevinç Osman qızının Osman qızı kanalında deyilən fikri eşidir. Rəyi o formalaşdırır. Eyni prosesi biz siyasətdə də etməliyik. Və bizim fəaliyyətimizin çıxış nöqtəsin 93-də o belə olub, bu belə olub olmamalıdır. Bugünkü Azərbaycan cəmiyyətinin arzu və istəklərin, qayğıların, idealların əks elətdirməkdən ibarət olmalıdır. Cəmiyyətdə gedən dəyişiklikləri biz mütləq nəzərə almalıyıq. Cazə ver, sual ver. Sürət Hüseynov da niyə bəyənmirsə? Fərqi nədir? Sürət Hüseynov nə insan? O da mübarizə aparır bunlarla. Ramiz bəy. Gəl fərdlər üzərində qurmayaq da, Ramiz. Buna olar, bu cinayətkardır. Buna olmaz, bu da cinayətkardır. Mənim üçün... Mən əvvəla nə vaxt dedim, Sürət Hüseynov olmaz. Partiya düzəldib, bir mübarizə aparır, aparsın da. Biz kimə deyə bilərik ki, sən bunu etməklə? O konstitusiyanı, insanlara, o hüquqı İnsanlara konstitusiya verir. Ramiz bəy, biz vermirik. Bunu nəzərə almaq lazımdır. Dəyərlər söhbəti, gedib onlarla bir masada oturmaq olmaz qətiyyən. Çünki orada əclaflıqda iştirak etməkdir. Çünki evimizi yıxıblar. Onlar Məmmədəmini təhqir ediblər. Biz isə bunu unudub, güya ki, keçmişdə qalıb. Sən bu siyasi təhlilçi kimi sizin yanaşmazdır, amma siyasətlə məşğul olan adamlar biraz fərqli düşünürlər. Onların da o haqqını tanımaq lazımdır. Şəxsən mən oturmamışam. Amma oturanların da haqqını tanımaq lazımdır. Yəni, onların da müsbət, yəqin nə isə hesablayıblər ki, oturublar da. Elə ona görə cəmiyyət də görür bunu, ona görə mitinglərə 100 min gəlib çıxmır. Gedib Sürət Hüseynovla, Rəsul Quliyevlə, Əli İnsanovla oturacaqsə, cavanlar gəlməyəcəklər mitingə. 100% əmin olur, çünki cavanlar dördüyünü 92. Əzizim, o cavanlar, mən demirəm, gedib o siz deyən adamlarla hökmən gündə bir konferans keçirdib oturmaq lazımdır. Amma o cavanlar gəlmirsə, bəyənmirsə, özü bir siyasi güc kimi qabağa çıxmalıdır, o 100 mini o çıxartmalıdır. Bu siyasi prosesin inkişafı, bilirsən, dəyərlər üzərində qurulmalıdır. Biz öz dəyərlərimizi vacib hesab edirik və belə güman edirik ki, bu fikir deyək ki, bu ölkə üçün Əliyevlər bu günləri artıq çox ciddi maniyyə çevrilibdir. Onlar korrupsiyonerdir, onlar müdafiə xərclərini uğurlayıblar, onlar nə bilim monopoliya yaradıblar, ölkənin maraqlarını satıblar, getməlidirlər. Kim bundan fərqli düşünür, düşünsün. O millət mənim ya bizim sözümüzü qəbul edəcəksə, deməli bizim sözümüzə önəm verəcək. Amma ayrı cür fikirləşəcəksə, biz millətin fikrinə monopoliya yarada bilmərik. Biz inandırmayla, biz sözlə, biz əməllə insanları öz tərəfimizə çəkməliyik. Kimlərinsə qabağına deyək, maniyə qoymaqla bunu edə bilmərik axı biz.
Ama necə inandırasan cemaati ki, sabahları biz bu insanlarla otururuz, sabah gəlin Akif Cozarov da türmədən çıxdı, o da gəlsin bizlərlə otursun da. Sonra deyək ki, ay millət, unudaq bu hamısını, gəlin mitinga, hamısı İlham Əliyevin ətrafında. Ayramız bəy, sənin müxalifət adlandırdığın böyük bir kəsim, adın çəkdiyiz adamlarının hamısından daha böyük günah sahibi olan İlham Əliyevin bir şöbə müdürü ilə oturub söhbət eləyirlər. İlham Əliyev də bunu diyaloq adlandırır. Bir masa arxasında oturmaq adlandırır. Yəni indi o da müxalifətçiliyə iddialıdır da. Amma görürsən ki, aydın da. Təşəkkür edirəm sizə. Nəticələri görürsən, nəticələri necə olur? Bizdə ki, bunlar da diyaloqa gedənlər, onlar da əclaflıqda iştirak edirlər. Belə demək lazımdır. Bunların da adını qoymalıyıq, ad var. Bunların da, amma siz deyən sözlə ki, razı deyiləm ki, 30 ildə bundan öncə olanda qalmayaq. Amma 50 il bundan öncə Heydər Əliyevdə yapışırıq, məntiqli olaq, hamısından danışırıq. Bizi geri çəkirik, Ramiz, qabağa getmək lazımdır. Qabağa getmək kimlə? Yoldaş olmaq lazımdır. Sabahları sənin arxandan bıçaq soxmasın, onu da bilmək lazımdır. Biz siyasi prosesdə gedirik. Hərənin qabağına bir bənd qoya bilmərik ki, sən buna görə gələ bilməzsən, sən buna görə gələ bilməzsən, sən filan kəsin nəvrəsindən gələ bilməzsən, sən nə bilim filan tayfadansan gələ bilməzsən. Biz bunu, məni düzgün başa düş, biz bunu edə bilmərik. Biz cəmiyyətə açılmalıyıq, biz cəmiyyət üçün açıq təşkilatıq. Bu rejimə qarşı mübarizə aparan bütün insanlar saf niyyətlə mübarizə aparırsa, onların qabağına bənd qoymaq lazım deyil. Buyurun, Sevinç xanım, çox üzr istəyirəm bu mübahisəyə görə. Yox, mən minnətdaram. Diskusiya olub, belə normal diskusiya olub, belə qoy cəmiyyətimiz də görsün ki, çünki mən Cəmil bəylə biz dostuq, cəmiyyətimiz də bunu bilir. O görsünlər ki, dostlar da dostlar da, ba belə diskusiya aparanda, ba belə aparırlar, amma biləsiniz ki, mən bu barədə Cəmil bəylə razı deyiləm. Amma biz dost kimi qalırıq niyə görə? Çünki məni Cəmil bəylə dəyərlər birləşdirir. Həmin o Məmmədəmin, üç rəngli bayraq, onun bir tarixçi kimi, o ba belə kitablar yazmaq, başa düşürsünüz? O da dəyərlər, məni onunla bu birləşdirir. Və məsəl üçün, onun bir ziyalı kimi belə mülayim yanaşmağı mən onu qabil etmirəm. Amma mən anlayıram, siyasətçidir, o belə yanaşır bir siyasətçi kimi. Mən isə ictimai rəylə işləyən bir insan kimi, mən istəyirəm ictimai rəy bu günləri, hansı ki 90% mətbəxtdə oturur. Onlar o suallara suallar verirlər. Onlar istəməz ki, məsəl üçün, Cəmil Həsənli kimi ziyalı gedib, məsəl üçün, Rəsul Quliyevlə, Sürət Hüseynovla, Əli İnsanovla bir masada otursun. Onlar bu günləri mübarizə aparırlar İlham Əliyev rejimini. Qoy aparsınlar. Biz bunun əleyhinə getməməliyik. Amma biz onlarla bir masada otura bilmərik. Çünki onların dəyərləri bizim dəyərlərimiz deyil. Biz onu deməliyik hər gün. Cəmiyyətlə bunu eşitməlidir bir mesaj kimi. Onda cəmiyyət bilək ki, Cəmil Əsəl... Ay Ramiz bəy, sizin o əziz dostunuz, mənim də çox hörmət elədiyim adam, Azərbaycan cəmiyyətində siyasi figurlar kim idi? İsa Qəmbər idi, Əli Kərimli idi. Həmin o Rəsul Quliyev ilə 10 ilə yaxın müzakirə aparmayıblar. Axı, niyə biz bu şeyləri, mən demirəm, bu günləri Rəsul Quliyev ilə gedib nə isə müzakirə eləmək lazımdır. Şəxsən mənim belə bir niyyətim də yoxdur, arzum da yoxdur və ümumiyyətlə, Rəsul Quliyev Azərbaycan cəmiyyəti üçün öz cazibəsini itirmiş bir adamdır. Amma axı bu şeylər də olub da, yəni indi biz bir zat sədd çəkək ki, bu səddin bu tərəfinə məsələn zat qoyaq ki, propskla bir zat qoyaq ki, bu keçə bilər, bu keçə bilməz. Biz bunu edə bilmərik. Siz Rəsul Quliyevin adını çəkirsiniz. Mən də deyirəm, sizin də, mənim də hörmət elədiyim adamlar, nə bilim, bir 7-8 il elə bu Rəsul Quliyevindən gəliblər, Londonda da müzakirə aparıblar. Ona görə də bu şeyləri mütləq mənada irəli sürmək lazım deyil. Mən nəyə görə deyirəm, keçmişi nə qədər belə qurdalasın, oradan çox müxtəlif şeylər çıxacaq. Ona görə də bugünün tələbləri ilə, bugünkü Azərbaycan vətəndaşlarının arzu və istəklərin nəzərə alaraq hərəkət eləmək lazımdır. Təşəkkür edirəm. Bu odur ki, 27 il ərzində hamı sual verir də, xalq bizdə də soruşur. Niyə görə bunlar 27 il ərzində? Çünki
Siz deyə bizim dostlarımız o səhifi o vaxt eləyiblər. O vaxtı da o səhifi mən demişəm. Mənim vicdanım təmizdir. Mən 20 ildir bu söhbətləri aparıram. 20 ildir aparıram. Ona görə o səhifi mənim dostlarım İsa Qəmbərlə, Əli Kərim səhif ediblər Rəsul Quliyevlə oturdu. Rəsul Quliyev 2005-ci ildə o samolyota oturmayıb. Mən şəxsən Vaşinqtonda bütün nəyi fikirləşirdim dedim. O vaxtdan onu görmürəm. Çünki mənim mövqeyim belə idi. O vaxtda Rəsul Quliyevə qarşı, bu günlərdə Əli İnsanova qarşı belə. Mən siyasətdə iştirak eləmirəm, korporativ maraqlarım da yoxdur. Mən bunu bəlkə sizlərin yerinə də açıq-aşkar deyə bilərəm. Amma təşəkkür. Bu baxın, yəni bu səhvi deyək də heç olmasa xalqımıza. Xalq elə bilir ki, o vaxtda səhv deyildi. Yəni təkrarən edək bunu. Mən istəmirəm bu təkrar edək və imkan vermərəm. Qabağında mənim dostlarım məni görəcəklər və məni kimi Millərlə şoxuq, çünki 90% mətbəxtdə oturanlar məni paçka-paçka inboxuma yazırlar ki, Cəmil bəylimi görəndə, Əli Kərimlini görəndə, İsa Qəmbəri görəndə bir sual verin onlara. Gelib cinayətkar necə otururlar bir masada? Nə cavab verim mən? Mən deyirəm ki, Cəmil müəllim oturmur. Biraz biz mövzudan kənara çıxdıq. Mən təşəkkür edirəm sizə bu müzakirədə iştirak etdiyiniz üçün. Bu tamamilə sağlam və aktual bu polemikada iştirak etdiyiniz üçün Milli Şuranın sədri Cəmil bəy Həsənli və təhlilçi Ramiz bəy Yunus. Təşəkkür, minnətdarlıq sizə. Hər ikinizə. Allah. Çox sağ olun. Sağ olun. Əslində, burada bu müzakirədə səslənən mövqe fərqləri tamamilə normaldır və bizim həqiqətən də cəmiyyətimiz üçün hava su kimi gərəkdir. Çünki doğrudan da xeyli sayda açıq suallar vardır və bugün bizim mövzumuz tamam biraz fərqli olsa da biz başlamışdıq Ramiz Mehdiyevə qarşı hökumət resurslarını aparmaqda olduğu mütəşəkkil kampaniya və onun arxasında nə dayanır və istər-istəməz bu hadisələr bizi həm 1993-cü il hadisələrinə götürdü, həm 2003-cü il hadisələrinə götürdü və ələxsus 2003-cü ildə hakimiyyətin ötürülməsi, atadan oğula ötürülməsi və bu dəfə növbəti ötürülmə əgər həqiqətən də bu proses irəlləməkdədirsə, hansı məsələlər, hansı faktorlar rol oynaya bilər? Əlbəttə, mən əminəm ki, siz özünüz bu müzakirədən özünüz bir qənaətə gələcəksiniz. Bizim işimiz yalnız işıqlandırmaqdır və sizə gördüyünüz kimi müxtəlif mövqeyləri çatdırmaqdır və Azərbaycan cəmiyyətinə bu dialoq doğrudan da gərəkdir və yalancı, saxta bir dialoq yox. Mən bu günlər oxuyuram ki, əvvəl Prezident Aparatının şöbə müdürü görüşlər keçirirdi, indi artıq o da gəlmir özü görüşlərə. O da özünün sektor müdürünə göndərir bu görüşlərə. Sonra sektorun müdürü də məlum olacaq ki, o da COVID-ə tutulub, o da sektorunun müavini göndərəcək və beləliklə kimlərsə bir təəssürat yaratmaq istəyir ki, güya cəmiyyətdə bir dialoq vardır, güya hökumətlə müxalifət stol masa arxasında danışıqlar aparırlar, amma cəmiyyətin nə bu masa arxasına gedən söhbətlərdən xəbəri yoxdur. Hansı şərtlər, hansı məsələlər müzakirə olduğunu bilmir. O görüşlərdə nə jurnalistlər iştirak etmir, nə vətəndaş cəmiyyəti iştirak etmir və bağlı qapılar arxasında gizli proseslər getməkdədir. Və doğrudan da mən bu müzakirədə Cəmil bəy dedi ki, biz Rusiyanı xeyli qabaqlamışıq və mən onunla bu məsələdə razılaşmaya bilmirəm. Doğrudan da bugün Rusiyada baş verənlər, iyulun 1-nə konstitusiya dəyişikliklərə də referendum təyin olunub, bizim üçün bu artıq keçmiş bir tarixdir, bədnam bir tariximizdir və biz bu baxımdan digər rejimlərə sanki bir nümunə olmaqdayıq. Konstitusiyanı 3 dəfə, 4 dəfə dəyişikliklər etmək və hər dəfə də bu dəyişikliklərdən məqsəd yalnız və yalnız bir qüvvənin hakimiyyətdə qalmasını əbədi etmək, daha uzun, daha möhkəm etmək olub. Və bugün Putinin həqiqətən 2024-cü ilə dək onsuz da hakimiyyətdə qalmaq imkanı vardır. Lakin 4 il əvvəldən o hansısa prosesləri düzənləməkdədir və 2024-cü ildən daha da uzağa getmək və 2037-yə də hakimiyyətdə qalmağını düşünür. Mən bilmirəm, adam özü haradan bilə bilər ki, sən ümumiyyətlə 2037-də sağ olacaqsan, olmayacaqsan bu Allahın işidir. Amma mən qayıtmaq istəyirəm əsas mövzumuza, nəyə görə biz bu mövzunu bu qədər müzakirə etdik? Ona görə ki, cəmiyyətin xəbəri olmalıdır. Vətəndaşın bilmək haqqı vardır. Bilmək haqqı vardır ki, o ölkədə hansı proseslər gedir. Və madəm əgər onun iradəsi seçki qutusundan çıxmırsa, bizim işimiz sizə sadəcə bildiklərimizi demək, gördüklərimizi göstərməkdir.
Siz nəticə çıxaracaqsınız? Siz bu vəziyyəti necə dəyişəcəksiniz? Bu məsələni isə biz sizin öhdənizə buraxmaqdayıq. Bugünə bu qədər Osman qızı TV, bir də sabah qayıdacaq. Gecəniz xeyirə qalsın. Baxın, Azərbaycan bugün nə qədər bahalı 5 ulduzlu otel var. Sadə Azərbaycanlı bu otellərdə istirahat edə bilirmi? Amma indi hər şey bağlıdır. Arada bir polisin keçməyini görürsünüz ki, belə bir mənzərə yanır. Bugün mən canlı yayıma çıxa bilmədim. Ona görə gördüyünüz kimi dardı bizdə. Yoxdur. İçinin də ləzzəti yoxdur. Mən bunu səmimi deyirəm. İstəyirəm canlı efirdə də getsin. Bəli, görürsünüz. Bunu deyən artıq bütün qapını boşaldı. Bu yeni saç düzümünün adı karantindir. Para necə kəsirlər və s. Bax, kəsdim. Açığı mən Tofiq bəylə bağlı çox narahatam. Özüm üçün də bunu görmək iradədir. Bu qədər yaşlı manikən təsəvvərsiz mən. İş başında. Hər vaxtınız xeyir dostlar.